Floranın zərif çaylarının baş sponsorluğu həkim endokrinoloq Jale Oktayzadə, Azər Hüquq Mərkəzi, hüquqşünas Tahir Hüseynov, RT Group xaricdə təhsil şirkətinin sponsorluğu ilə yayımlanan Gəl Danış Sosial Kriminal layihə başlayır. Vaxtınız xeyir olsun. Gəl Danış Sosial Kriminal layihəniz görüşünüzə gəldi. Daimi tamaşaçılarımızı salamlayıram və elə başlar başlamaz izlədikləri üçün, reyting verdikləri üçün minnətdaram, çox sağ olun deyirik. Ümumi götürəndə 5 ildir mən tərif kimi çıxmasın. Deməli, etibar qazanmışıq ki, biz bu 5 il ərzində onların sevgisini qazanmışıq və bu gündə onlar bizə üst tuturlar, minnətdarıq. Bilirlər ki, hər zaman dediyim kimi, bu space-də show yoxdur. Bilirlər ki, onlar efirə çıxanda, ötən gündə dedim, onları sosial şəbəkədə lağa qoymayacaqlar. Çünki mən əminliklə deyirəm bunu, bu bilərəkdən bəzi layihələrdə adətdir. Tez bunu kəsin, bıraxın sosial şəbəkəyə. Mən əminəm ki, hətta açıq deyim, aramızda bir ekspert var ki, ümumi olaraq deyirəm, o da ötən gün dedi ki, hətta mən qadağa eləmişəm, buna baxmayaraq edirlər. Bu olmaz, çünki bu insanların taliyyələri, problemləri bizim problemimizdir. Onlar bura gəliblərsə, bəzən ekspert özündən çıxırsa, o da onun xeyrinədir. Bəzən ötən gün, son bir ayda belə götürəndə göstərdiyimiz cinayətlərdə təşəkkür edirəm elə Daxili İşlər Nazirliyinə, Baş Prokurorluğa ki, onlar ictimailəşmiş məsələdə daha da həssas olurlar. Onsuz da bütün işlərdə həssasdırlar və dərhal da reaksiya verirlər. Biz göstəririk ki, hamımızın arasında lap Etibar müəllimcinin də işində. Bir nəfər, iki nəfər də olsa qayda pozanlar var. Çox. Bizim də aramızda var. Bizim də aramızda o qədər var ki, yəni heç kim, heç deyə bilməz ki, mənim, məsələn, şirkətim, mənim işim, hətta kollegiyanın özündə belə 2-3 nəfər var ki, öz başınalıq edir, dərhal Anar Bağırov cəzalandırır. Yəni bu cür olur. Ona görə də bunları göstərib ifşa eləmək lazımdır. İfşa eləmək lazımdır. Bu gün də danışacaq, göstərəcək, böyük üzləşmə olacaq. 3 böyük üzləşmə olacaq. Hətta ötən həftə, 5-ci günü Çollar kəndi, Sabirabadın Çollar kəndində bilirsiniz, 5 kişi, indi gəlin qonaqları təqdim edim ondan sonra. Etibar Qasımov, Vətən Mühafizə Xidmətinin rəhbəri salamlayırıq. Fatma Acıbəyli, Vəfa Sosial Problemlərin Həllini İctimai Birliyin sədri və Vahid Əliyev, Respublikanın Əməkdar Artisti, digər qonaqlarımız da olacaq. Hələ çox mühüm bir məlumatım olacaq, onu da təqdim edəcəm. Deməli, Sabirabadın Kollar kəndində 5 kişi sosial şəbəkədə başlayırlar bir-birlərini təhqir etməyə. O, ona deyir, sən çıxmalısan kənddən, bu, buna deyir, kənddən çıxmalısan. O, deyir ki, Axund gəldi qəbristanlığın dəmirlərini söküb, özündən navestə, yəni örtük düzəldib və s. Belə bir iddialar var. Verilişdə üzləşmə oldu, vaxtımız çatmadı. Elə 5-ci günündən bu günə kimi İnstagramda mənə yazırlar ki, Amil bəy, zəhmət olmasa təqdim edin, görək nədir məsələ. Hətta təhqir darlayıca. 60-70 yaşları var, Vahid müəllim də buradaydı, səhv eləmirəm, elə Könül Fatma xanım da. Deyir ki, bəs sizin TikTok-a girən vaxtınız deyil, amma yenə də daxil olurlar. Etibar müəllim, sizə görə, yaşa görə sosial şəbəkədən uzaqlaşmaq var mı? Yox, indi yaş belədir ki, yaşın hər dövrü var da. İndi bizim yaşımız elədir ki, gərək özümüzü elə aparaq ki, bizə haradasa irad tutmasınlar. Hər yaşda olar, ancaq ki, özümüzü aparmaqdan asılıdır. Ən əsası odur ki, insanın ağlı, başı, yaşdan sonra əmələ gəlir. Ona görə də bizim elə yaşımızdır ki, gərək özümüzü elə aparaq ki, insanlar bizə pis baxmasınlar. Pis, bilirsiniz də, şəbəkələrdə o qədər yazırlar ki, adı bir insan bir ayağını əyri atan kimi orada adın gedir, hə, hamısı gedir orada ki, filan kəs belə elədi, düz eləmədi, ayıb donsun, yaşına başına yaraşmayan bir hərəkət elədi. Ona görə özümüzü aparmağı bilməliyik hər yaşda.
Mütləq, mütləq. Gəlin, baxaq reklam arası, daha doğrusu verilişdən sonra nələr baş verdi. Qısa olaraq onu hazırlamışıq. Hazırlayın, zəhmət olmasa. Təqdim edək ki, bu məsələ bir nöqtə olsun və Sabirabadın Kollar kəndində, ümumiyyətlə Sabirabad polisi də yəqin ki, bu işi nəzarətə götürüb, söhüşün biri bir qəpikdən bir-birlərinə. Özü də TikTokda. O onu söhür, bu bunu söhür, o deyirsən beləsən, bu deyirsən kəndi tərk eləməlisən və s. və ilaxır. Baxaq və nöqtə qoyaq bu məsələyə, baxaq. Mir Neymət bəy, o görüntülər nədir konkret olaraq? O görüntülər, bunlar 5 nəfər birləşib. Bunlar kimi adlardır, adlar? İbrahimov əl qardaşdır, qardaşı əsabdır, xanlardır. Mən dayı oğlu bir oğlu Atahandır. Yəni, məktəbdən mən şey elədimə görə, məktəbin ərazisin, təhsil nazirədə hələ buradan mesaj göndərirəm. Mən ölümlə də hədələdilər. Mən evimə basqın elədilər, ayın 11-i, bu ayın 11-i. Mən özümü həyətində döydülər. İki əl qardaşın oğlu, bir nəvəsi narkoman. Amma mən deyirəm ki, bunlar məni kətdən çıxarda bilməzlər. Bunlar söz qoymuşu ki... Deməli, çıxartmaq niyyətindədirlər də. Kətdən çıxardırlar. 470 təsərrüfatdır bizim kənd. Güya bulan 100 nəfəri imza qol çəkir. Mən deyirəm, həmin imza qol çəkənlər gəlsin ortalığa. Polisdən tələb edirəm. Məhkəmədə tələb... Deməli, belə bir şey vardı ortada. Bəli, möhkəm haqq hesab var. Mən ona görə deyiləmişəm ki, qabısanlığın rəşidqası sökülüb 300 metrə. Mən İbrahimov Əlqarşın çardağından belə şübhələnirəm. Metrə yarım bunun bastırmalardır. 3 metrə, 3 metrə, bir də metrə yarım. Bu 9 metrə bir də raşutka. Sabirin dövründə olan materiallar indiki materiallarda fərq var. Axma adamın gücü də olar, pulu da olar, vəzifəsi də olar. Ancaq qeyrəti ola bilməz. Qeyrəti ola bilməz, hər şey gözün yumar. Neçə yaşınız var? 62 yaşım var. 62 yaşında sizin 62 yaş artıq ahıl yaşdır, artıq müdürlük yaşdır. Sizin bugün kiməsə oturub məsləhət verən vaxtınızdır. Sizin əlinizə kağız alıb bütün gün demagoqluqla məşğul olan vaxt deyil. Bax, bu yaşımızda oturmuşsunuz. Bir saniyə, bu yaşımızda oturmuşsunuz. Nə deyir? Getdi efirdə. Mən demişəm, onun 5 nəfər ailə üzvü məktəbdə işləyir, maaş alır ayda. O məktəbdə də biz cəmaatın uşağı oxuyur. O uşaqlar orada oxumasa, hökumət o maaşı bunlara verməz. Bəli. Mən elə demişəm. Mən o eşitdim özümdə. 5 nəfərin 2 yolunuz var. Kömək olsun. 5 nəfərin 2 yolu var. Ya məni kətdən çıxardacaqlar, o imzanı gətəcək ortalığı kətdən çıxardacaqlar, ya da mən deyən şeyə qəbul eləməlidir. Nədir o siz deyən? Xeyr. Sıfatı qoymalıdır. Bəs salam. Əvvəla var, oxumuşsunuz bu Mən bunun axında cəng edəcəm. Ağın çıxartdım. Nə danışırsınız? Amir, bir şey deyim. Bu iki nəfər var, ha. Bu TikTok, sosial şəbəkə bu ikisindən başını xarab eləyib. Bəndən böyük də olsalar deyəcəm. Bunlar ulduz xəstələrinə tutulublar. Ən çox da özlərini öldürülək, verişə gəlsin. İndi hamı edəcək, gedin, baxın, verişdək. Və görərsən, kəsin burada TikTok. Bu nə şərtdir? Bir dəqiqə, bir dəqiqə. Oğlanın 78 yaşı var. Bir dəqiqə, bu nə şərtdir? Ay qardaş, Mir bəy. Bu nə şərtdir? Bir neymət. Bu adamlarla indi yola barışa bilərsiniz. Mən də müəllim. Barışmaz da doğru. Nə tər barışaram? Nə tər barışar deyir. Üzr istəyirəm. Hamıdan üzr istəyirəm. Barışaram, nə tər. Desin ki, sosial şəbəkədə nə tər o, görmüşsünüz siz o. O yayımladığın desin ki, özümə aiddir. Səhv eləmişəm, mən onun üzündən öpüm. Mən elə bir insanam ki, tüpürdüyümü ömrü yaramamışam. Saniyə gözləyin. Biz burada çox qınamışıq gəncləri, uşaq yaşda TikTok-a, nə bilim, internetə girən şəxsləri çox qınamışıq. Mən indi bütün o qınadığım insanların hamısından üzr istəyirəm ki, deyirəm, ümumiyyətlə Azərbaycanda, yəni uşaqlar yox, uşaqlar yox. Elə böyüklər də girməməlidir bu sosial şəbəkələrə. Özümüzə apara bilmirik biz. Yalan deyərəm, ola bilsin, o yalan deyərəm. Hak edərəm sizə. Doğrudan ulduz hesab edirlər, TikTok ulduzları, həqiqətən. Çəkilişlə gedin. Yaxşı, elə yolu siz aşağı düşəndə dəyərik. O kətdə tək mən yaşamıram. Cəmaatı dindirin. Görün cəmaat nərək verəcək bizim haqqımızda. Ay, valla, qulaq asırı. Qulaq asırı. Sizə bir söz deyim. Ay, Vahid müəllim, siz TikTok-a daxil olursunuz. Qardaş, mən heç TikTok yox, telefonu ancaq açıb bağlamaqdan... Telefonunuza baxa bilərəm. Buyur, bax, yenə.
Sadə telefondur. Yox, mən bunu ümumiyyətlə bilmirəm, bu bir. Amma bircə şey deyim, bayaq mənə yer eləyən nədir? O günləri adını çəkməyəcəm, bir verilişdə idim. Elə oldu ki, fasilədə götürdülər, telefonla çəkdilər. Mən başa düşdüm ki, onu nəyəsə qoyacaqlar. Ha, mən deyən məqamlar. Görsünüz, mən deyirəm da... Deməli, Bəxtər müəllim, mən həmin adama dedim ki, mənim qardaşım çəkmədə, biz fasilədə... Bıraq ki, Bəxtər müəllim, biz sizinlə zarafat... Etibar müəllim. Bunun... Etibar müəllim, bağışlayın, üzr istəyirəm. Bunun tamaşaçıya nə? Bizim özümüzün tövbətimiz var. Nəysə, həmin adam da götürüb qoyub. İndi, axı, məndən aşağı səviyyədə olan, məni tanımayan... Əslində, kökündə şübhəli məqamlar olan insan niyə məni təhlil eləməlidir? Niyə, nə səbəbə görə? Bu bir. İndi o iki kişiyə baxdım. Mənim yazdığım bir şeir yadıma düşdü, bir bənd. Dünyanı dərindən qanan da yazıq. Əzbərəm çox şeydir. Yayın istisində yanan da yazıq. Qışın soyuğunda donan da yazıq, əslini, kökünü danan da yazıq. Yazıqdılar da, baxırsan, Allah Teala yetirib. Bilirsiniz necədir, insan bu dünyaya gələndə yazıq doğumdur. İki günlük dünyadır oradan, da, iki günlük dünya. Niyə kəndin içində belə bir oyunlar oynanırsın? Bax, elə söhbət bundan gedir. Bəlkə də eyni nəsildirlər, bəlkə də eyni köksdürlər. Amma qurban olum Allaha. Allah insanı yaradan da bədbəxt yaratmır. İnsan sonradan öz ağlı ucbatından öz-özünü bədbəxt eləyir. Nəysə, bilmirəm, baxdım mən onlara. Çox təəssüf. Çox təəssüf. İndi inanırıq ki, təsəvvür edin, 5 nəfər ayrı-ayrılıqda həqiqətən də videolar göndərib, o ondan, o bundan və bu məsələyə kənd axsaqqalları nöqtə qoymalıdır. Yenə də təbii ki, ehtiyac olarsa gedərik ora, amma yenə də nöqtəni kənd axsaqqalları yığışmalıdır, bu 5 nəfəri çağırmalıdır. İnanın, o onu çox betər söhür. Bu da ona xüsusi olaraq cavab verir, amma Azad bəy daxil olmurdu sosial şəbəkəyə. Öyrənlər sonradan onlardan nə şey görəcəklər? Hansı tərbiyəni götürəcəklər? Bir baxsınlar da. Çox təəssüf. Bir daha deyə Səbirabadın Çollar kəndində baş verir olay. Buyurun, Fatimə xanım, nöqtə qoyaq bu məsələyə. Hər kəs salamlayıram. Deyirsiniz ki, kənd axsaqqalları gedə, kənd axsaqqalları bu söhbədə bir son qoysunlar. Qarşımızdakı da axsaqqaldır da. Axsaqqalı, axsaqqal nə söz deyəcək? Cavan uşaq deyək ki, deyək ki, şıltaqlıq eləyib, dəcəllik eləyib. Axsaqqal insanlar da. Valla, mən özüm onlara söz deməyə xəcalət çəkirdim. Etibar mən bir gözəl söz işlətdi ki, insan hər yerdə ola bilər. TikTokda da ola bilər, düzdür, mən yoxam heç birində. Nə bilim, sosial şəbəkələrdə də ola bilər. Ancaq insan hər yerdə özünə hörmət qoydurmağı bacarmalıdır. Amma Milli Əhməd bəy etiraf edir ki, mən şikayətlər eləyirəm ondan, bundan, o birindən. Deyir, bu pis şey deyil də, yəni. İnsan həyatı bundan keçib də. İndi bu axıl vaxtında da keçib, indi TikTok əlini orada eləyir. Aydındır. O axsaqqallığı onda görür də, ondan bundan şikayət eləməklə gündəmdə olsun. Gündəmdə olsun. Gündəmdə olsun, bəli. Valla, nə deyək, nə deyək. Yenə də, buyurun, Etibar müəllim. Mən, çox sağ olun ki, belə bir veriliş var. Yəni, insanlarımız baxır. Təşəkkür edin. Ancaq mən, bir dedilər ki, görürsün, xanım deyir ki, mən, utanıram onlara söz deməyə. Çünki böyüdür, yaşda böyüdürlər. Bizim də Azərbaycanda, yəni, İslamda müsəlmanlarımız özündən bir yaşda böyük olan adama həmişə hörmət edir. Biz belə görmüşük ailədə. Yəni, Azərbaycanda belə görmüşük. İndi bu telefonlardır, TikTokdır, nə bilim, WhatsAppdır, nədir. Bunlar hamısı həm uşaqları, həm böyükləri başdan eləyib. Yəni, bu olan şeydir. Ancaq mən o axsaqqallara demək istəyirəm ki, xanım düz deyir, axsaqqaldılar da, hansı axsaqqal onlara söz deyəcək? Kim onlara söz deyə bilər? Yenə də papaqlarının bir misal var. Papağımı qoy qabağıma, fikirləş ki, neynirsən sən? Bəli, ailədə uşaq böyüdürsən, ona nə tərbiyə verirsən? Sabah o nə tərbiyə alır deyəsəndən?
Çox təəssüf. İnanın ki, o damğanı, o ləkəni, o övladında qoyur gedir. O kətdən ölüb gedəcək, ölüb gedəndən sonra artıq onun uşağına da heç kəs yaxın gəlməyəcək. Yəni atasının oğludur da, atasının qızıdır da. Artıq o damğanı vurur uşaqlar. Necə olmasa bir ayağı burada, bir ayağı orada, üzü o tərəfə gedirik ya hər birimiz. Vallahi xanım, onu o cür. Yox, 50-dən o tərəfə elədir da, amil, nə deyim mən? Ona Allah. 50-dən o tərəfə. 50-dən o tərəfə insan ümumiyyətcə hər günü sabah yaşaya biləcəmmi deyə yaşamalıdır. Başa düşürsün nə demək istəyirəm? 50-dən o tərəfədirsə, artıq özünü elə aparmalıdır ki, o rəhmətə gedəcəm, çox yaxı, o kətdən 3-cə nəfər desin ki, rəhmətli pis adam da öldü. Yola vermədilər sadəcə olaraq. Heç kimsə 3-ü desin. O təhlükədir. Bir də bilirsin necədir, xanım düz deyir. 50-dən o tərəfə biz davam vaxtı kəlmə şəhadətimizi demirdik yatanda, nə bilim, bu şeylər yox idi. Ancaq da vaxt odur ki, gərək kəlmə şəhadəti deyəsən ki, yatdın durmadın. Yəni, yaşımız o deyə, indi o demək deyir ki, düzdür, Allaha qurban olum, nə yaş verib, nə qismət verib, onu yaşayacaqsan. Ancaq biz bunu bilirik ki, 50-dən o tərəfə geyirik. Yəni, ahıllaşırıq, biz tərbiyə verməliyik, kiməsə yol görsətməliyik, kimisə yoldan çıxıbsa yoluna qaytarmalıyıq. Ancaq o yaşda, özə bir, mən bütün dünya girir də o TikTok-a, İndi xarici ölkələrdə başa düşürəm, onlar özləri bilər. Ancaq bizim azərbaycanlılar orada çıxışlar eləyir, söhüş söhürlər, artıq söz deyirlər. Bunu bizim, bilirsən, uşağın əlində telefon var, həmməşə yanında deyir ki, bilmirsən o neyinir. Özdə qızların elə çıxışları var ki, buna baxan gənc qızlar nə örnək götürəcək? Bəli, ona görə mən xahiş eləyərdim bizim Azərbaycan millətindən TikTok-a çıxanda artıq əsir danışmasın, söhüş söhüməsin. Uşaq da yanında dur, nə bilirsən, məktəbə gedir, nə bilirsən, işə gedirsən, o tək qalır. Onlar üçün maraqlı deyil. Ona görə girir TikTok-a, baxır. Biri var, Etibar müəllim, çox üzr istəyirəm, çox böyük təhqir edir və onu da haradasa elə 1 milyona yaxın adam izləyir, qadındır. Amma neçə dəfə mən ona fikir vermişəm. Özü ki, söhüşdən danışmır, uşağı keçirdir başqa otağa. Öz uşağını qoyur, amma onu izləyənlər, izləyən də az olmur. 10 min, 12 min adam onu izləyir, söhüşün biri bir qəpikdən danışır. Elə izləyənlər də onun ağlındadır ki, onu izləyirlər. Bu bir. İkincisi də, Etibar müəllim, bircə şey deyəcəm. Bir 15-20 il bundan əvvəl Ədəbiyyat İncəsənət qəzetində Dədə Şəmşirin bir tələbəsinin şeirini oxudum. Axırıncı misralar çox güclü olduğuna görə əzbərlədim. Və bu günlər mənim yaşımda olanlara baxanda, onların rəftarlarına baxanda mən dəhşətə gəlirəm. O, Dədə Şəmşirə belə müraciət eləmişdi, çox gözəldir. Deyir, dədələr azalıb sanki dünyadan, qədələr çoxalıb, ay Dədə Şəmşir, dəhşətə bax. Gözəl. Gözəl. Davam edəcək bugün dediyim kimi 3 mühüm mövzu bugün nöqtə qoyulacaq. Davud, sizin sujet reklamlardan sonra təqdim edəcək. Mən sizi hələ əyləşdirim orada, zəhmət olmasa orada əyləşin. Burada Zülfüqar bəy var idi. Keçin, keçin sağdan. Zülfüqar bəy, keçin, keçin zəhmət olmasa. Zülfüqar bəy gətirək bura, Zülfüqar bəy gəlsin. Çünki onun məsələyə də bir tez bazar nöqtə qoyaq. Əsas digər mövzularımız da var. Gəlin Zülfüqar bəy, gəlin. Keçin, tez zəhmət olmasa bacardığınız qədər. Zülfüqar bəy Qaraçuxur məscidindən gəlmişdi. Elə başlığa da çıxartdıq ki, Qaraçuxur məscidində nə baş verir? Bildirdi ki, 2 il bundan öncəyə kimi orada bir başqa axund olub, deyilmi? Gəlin sujetinə baxaq, sujetindən aydın olacaq. Reklama varımız daxı hələ. Yaxşı, onda reklama çıxaq, qayda sujetinə baxaq və bir də özü danışmasın, nələr baş verir. Bir daha deyirəm, Qaraçuxur məscidində nələr baş verir. Bugün bəlkə də yaxşı bir xəbərlərimiz olacaq Allahın köməkliyi ilə. Bir qısa ara verək. Bəli, davam edirik. 076-153-48-69 bizim qaynar xəttimizdir. Rahat formada müraciət edin. Tağı Hüseynov da Azər Hüquq Mərkəzinin rəhbəri Hüquq Şünas da qonağımızdır. Davam edirik və qeyd edək ki,
qaynar xətlərimiz aktivdir. Anonimlik qorunur. Anonimliklə bağlı ötən həftə baş verənlərlə bağlı çox mesajlar almışıq. O sujetlər hazırlanacaq və təqdim olunacaq. Amma biz bu məscidlə bağlı, Qaraçuxur məscidində nə baş verir sualı ilə bağlı biz cavabımızı tapaq. Zülfüqar bəyin qısa, yox, təqdim edirik sujetinizi. Baxaq Zülfüqar bəyin istəyi nə idi? Mən Hacıyev Zülfüqar Qudrətoğlu. 2005-ci ildən 2021-ci ilin avqust ayına kimi ailə ilə birlikdə Qaraçuxur məscidində həmi axran və həmi də cənaza yuan olmuşuq. Buna baxmayaraq, bizim keçmiş axınımız Mirfətdə ağa, bizim cənaza yuyulan pulu, dövlətin verdiyi pulu tam ödəyirdi, kəfən kəsməni də tam verirdi və axran pulumuzu da verirdi. Mirfətdə ağa 2016-cı ildə çıxandan sonra ora Mirilyas gəldi. Mirilyas ağa, Mirfətdə ağanın etdiyi hərəkətləri biz üçün 3-4 ay etdi. Ondan sonra axran pulumuzu dayandırdı və hər cənazədən də 5 manatımızı vermədi. Ona sual eləyəndə, nə üçün belə verirsən, niyə verirsən? Dedi, məsciddə vəziyyət biraz çətindir. Ona görə bir də siz rəşot olub gedəndə sizin bu 5 manatlar və axran pulunuzun da bir 30-40%-ni verəcək. Məbləq haradasa hesablanmaya görə 15 minə yaxındır. Bununla əlavə, mən yenə efirə çıxmazdım. Bu mənim atamdır. Mənə zəng eləyir evimə, mənə bağışlasın burada oturanlar hamısı. Mənim 77 yaşım var. Mənə zəng eləyir ki, sən şikayəti görü götür, sən üçün pis olacaq. Xahiş eləyir Rəhmanımızdan, hə? Mirilyas. Xahiş eləyirəm, mənim atam sosialist əməyi qəhrəmanı olub, Lenin ordenini olub, Ümumi Dünya Sülh Konferansının nümayəndəsi olub. Danışacaq, amma yenə də pul söhbəti varsa danışılmalıdır. Mir İlyas bəy studiyamızdadır, Qaraçuxur məscidinin nümayəndəsi rəhbəri gəlsin. Mikrofonu götürün zəhmət olmasa, siz də Zülfüqar bəy. Zülfüqar bəy, təqdim edin, kimdir bəy? Mirilyas. Nədir? Məscidin axunudur. Məscidin axunudur. Siz sonuncu dəfə nə zaman üz-üzə görüşmüşdünüz? Mən sonuncu dəfə keçən həftənin 4-cü günü. Pul söhbətini deyəndə nə deyildi sizə? Mənə dedi ki, sən şikayətini geri götür. Aydındır, aydındır. Mir İlyas bəy, xoş gəlmişsiniz. Dəvətimizi qəbul edib gəlmişsiniz. Qaraçuxur məscidinə 2 ildir təyin olunmuşsunuz. Ümumiyyətlə, məsciddə necədir vəziyyət? 15-dən. Mikrofona, səsi də verək, zəhmət olmasa. Necədir məsciddə vəziyyət? Sizin hamınızı salamlayıram. Əleykümə salam. Birincisi, Allah ölkə başçısı cənab İlham Əliyevdən, cənab prezidentimizdən razı olsun ki, biz dindarlara, biz axundlara, imamlara, biz onun yüksək bizə göstərdiyi qayğını biz hiss edirik. Həmçinin yaxın zamanlarda axundların, imamların da hətta maaşlarına da cənab prezidentimiz diqqət elədi, onları da artırdı. Çox ondan təşəkkür edirik. Şükür Allah, ona can sağlığı versin. Yəni bizim axundların, mənim və yaxud mənim simamda olan axundların hansısa ölüyənin 5 manatında gözü yoxdur. Yəni bunu mən şahiddə... Yəni ölüyən bu təhqir deyil. Ölüyən, yəni hər bir məsciddə bildiyiniz kimi ölü işlərlə məşğul olan insanlar var və bu işləri icra edən insanlar var. Və bu da bir ay işləyir, çalışır o məsciddə. Məsələn, bir ay bir ölüyən işləyir, ailəvi, elə ölüyən var anası ilə işləyir, elə ölüyən var həyat yoldaşı ilə çalışır. Bizim məsciddə də olduğu kimi 2015-ci ildən mənim əmrim Şeyx Həzrətləri tərəfindən verilib və 2015-ci ilin oktyabrın 12-sində mən ora əmr almışam.
və o biri axunla ki, adı ki hallandı Mirfətta. Mirfətta ilə orada həftə-həftə bizə bölüblər və onunla da mənim yaxın münasibətim var, dostluğum var, səmimiyyətim var və hörmətini də həmişə saxlamışam, bu günə qədər də saxlayıram. Allah canını sağ olsun. Sadəcə olaraq 2016-cı ildən sonra o elə alındı ki, yəni oradan işdən çıxandan sonra bu işlər mənə təhvil verildi. Təkcən mənə yox, yəni orada iki cəmaatdır. Yəni həm Şiə, həm Sünni cəmaati olaraq biz orada cəm formasında, yəni iştirak edirik. Yəni dini ayinləri icra edirik. Yəni insanlar da bilirlər. Heç bir problem də yoxdur. Yəni bizlə Sünnilər qardaş kimi mehriban olaraq, yəni Sünni imamı da var orada. Yəni o da yoxdur burada. Bunlar aydındır. Çox xahiş edirəm. Biz o barədə danışaq. Gələk məsələyə. Deməli bu məsələ bundan ibarətdir ki, birincisi mən bu kişi ilə işləməmişəm. Bunun oğlu ilə işləmişəm və yoldaşı ilə işləmişəm. Bu ki, deyilir, mən işləmişəm deyilir, rəsmi qaydada olaraq. Rəsmi qaydada, müqavilədə, öz əksini tapıb. Yəni bu kişi elə belə gəlib gedir. Bəli, bu kişi oğlu işləyib, ailə üzvü kimi gəlib burada çıxış eləyir. Yəni mənlə işləyən intizar olub, Hacıyev intizar. Mənlə işləyib və bunun yoldaşı Mələk Nisa xanım mənlə işləyib, çalışıb. Bu kişi məndən əvvəl 2014 ya 2015-ci ilə qədər çalışıb. Ondan sonra məsciddən indi özü bilir nə üçün, nə formada gedib, indi onlar da lazım gəlsə. Nə üçün gedib? Bax, konkret, mən istəmirəm ki, biz onu sual altında danışaq. Səbəbi, yəni mənlik deyil, məndən əvvəl gedib bu orada. Mən gələndən sonra intizarla və bunun yoldaşı ilə orada çalışmışam. İkincisi də ki, üzr istəyirəm, yəni bu ki, iddia edir ki, 18-i, bu ayın 18-də biz görüşmüşük, bu kişi ilə bu ağsaqqalına 77 yaşı var. Yəni, buna belə yaşda insanlar insanlara tərbiyə öyrədirlər, tövbə öyrədirlər. Bu gəlib burada belə deyək də, kimisə şantaj eləmək, ondan pul almaq. Bir yerdə deyir, 25 min mənə pul verilməlidir. Kimə deyilir bu? Bir yerdə deyir, 15 min mənə pul verilməlidir. Kimə deyilir bu 25 min? Yoldaşı deyir ki, bunun yoldaşı deyir, 25 min o bizə pul verir. Birincisi, kimə deyilir? Birincisi, məscid. Məscid mənim şirkətim deyil. Məscid dövlətindir, məscid Allahındır. Mən də orada müvəqqətiyəm, işləyirəm, indi xidmət eləyirəm. Ağa, kimə deyilir bu 25 min? Gəlir burada 15 min. 15 min 5 manatdan hesablayanda bura 5 il müddət eləyir. 6 ay, 6 ay vırın görün, o məsciddə gəlin yoxlayın. Görün, o məsciddə neçə dənə cənazə olub, necə olub məsələ və nə qədər... Ağa, əlimdə elə 1370 dənə cənazanın siyasi var. Cənazə ver, danışım. Sən mən sözü müdaxilə eləmədim. Qulaq as, mən danışım, sonra sən danışarsan. Mənim bu kişiyə üzünə dedim, 2 gün bundan qabaq 18-i əyləşmişdir, Razində, Zəmzəm adında bir halal yeri var orada əyləşdi, bunu çağırdı məni, özü mənə zəng elədi və mənlə görüşdü. Görüşəndən sonra dedi ki, vəziyyət belə, dedim ki, biz bir-birimizi tanıyırıq, bu çünki mənim qohumlarımı tanıyır, bizdə salam mülkü var filan, dedim, bizə yaraşmaz belə şeylər, yəni nədirsə, mənim sənə borcum yoxdur filan bu cür, dedi, yox, mənim rəhmətə gedən oğlum var, Həqiqətən də bunun oğlu cavan rəhmətə gedib. Nə üstə getdi mənim oğlum rəhmətə? Diqqət elə. Məscidə gəldik, sizə qulaq asın, qulaq asın. Və mənim ehtiyacım var bu cür, bu cür. Mənim də cibimdə 100 manat bir sədəqə pulu var idi, sədəqə pulu. Həmən 100 manatı buna mən uzatdım, verdim. Dedim, əlavə olaraq... O düzgündür mü o sədəqə pulunu kiməsə vermək? Bəli, düzgündür. Bəli, cəmaat tərəfindən, bəli. O mənə verilən pul idi. Bu da mənə ehtiyacı olduğu üçün, mənə dediyi üçün həmən pulu mən buna verdim. Dedim, əlavə də mənlə bir nəfər qardaş var. Onda həqiqətən ehtiyacı olub da. Bəli, ehtiyacı var və oğlu da rəhmətə gedib, cavan və yetimi var evdə. Evdə də yetimi var. 400 manatda əlavə mənə pul gətirdilər, verdilər. Bunun kart mənə dedi ki, o karta vurarsınız. Mən dövmən 400 manatı vurdum karta. Bilmirəm, bir götürüb. O 400 manat o idi. Bəli, həmən o 400 manatda sədəqə pulu idi məndə ki, Ramazandan sonra bilirsiniz ki, insanlar sədəqə pulu verirlər bizlərə. Biz həmən sədəqə pulları yetim uşaqlara, yetim insanlara biz veririk. Yəni, bununla mən bir axsaqqal bildim, bir gözəl insan bildim, bir səviyyəli insan edim. Fıqar bəy, söz verilməmiş danışmayın, xahiş edirəm. Sonradan bu gedib iddia eləyir ki, o 500 manatı bizə borcu var idi, borcuna görə verdi. Yaxşı, üzr istəyirəm, deməli İlyas bəy oldu. Mir İlyas bəy, borcunuz varmı həqiqətən bu aliyə? Xeyr, xeyr, heç bir borcum yoxdur. İkinci üzr istəyirəm məlim sizdən də, mənim orada tək bir... Öz başına iş görmürəm, bizim izmamız var. 2017-ci ildən bizim izmamız məsələ təsdiq olunub və mən və mənim də ətrafımda olan icva üzvləri tərəfindən biz əgər 5 manatı kəsmişiksə, mən tək onu kəsməmişəm, başqaları da kəsib. Bu adam mənim adımı hallandırır, məni şantaj eləmək istəyir, məndən danışır. Kəsilibsə başqaları kəsib. Bəli, başqaları da var. 3-4 nəfər orada imzası var, qolu var. O kəsilibsə deməli kəsilib də bunun pulu. Xeyr, kəsilməyib onun pulu. Əgər məscidə 60 manat ödənilibsə cənazəyə, bir dənə cənazəyə, onun 10 manatı verilib bunlara, 50 manatı mədaxil olub məscidə.
Mədaxil olandan sonra məscidə o 50 manatda orada sərf olunub, qaza, suya, işığa, pula sərf olunub və yaxud da məscidin digər işlərinə sərf olunub. Burada heç bir problem yoxdur. Yəni bunu insanlar hər biri bilirlər və gələ də bilərlər, yoxlaya da bilərlər. Mühasibatlıq baş idarələrdən bizə məsləhət, bizə gəlsinlər, yoxlasınlar, baxsınlar sənədlərə, görsünlər mən həqiqətən bu üçün 5 manat. Niyə şantaj eləyir sizə? Niyə pul istəyir sizdən? Pul istəyir məndən, belə deyək də, biraz məni ola bilsin, bu biraz zəif adam bilir və yaxud da, yəni bu insanı da mən hətta, müəllim, üzr istəyirəm, bu insanı mən neçə məhcidə çalışmışam, ölüyən kimi düzəldim. Fikir verə mənim işimə, mənim humanistliyimə fikir ver. Bu məndən gedib şikayət eləyir. Məndən gedib orada-burada danışır, 3 dəfə, 4 dəfə məndən dini qurumlara ərizə yazıb, cəfən-cəfən. Güya mən bunu evinə zəng edib, bunu söymüşəm. Halbuki Allah şahiddir ki, mən bunu ev telefonunu bilmirəm. And ola deyirəm Qurana, and ola Allaha, mən bunu ev telefonunu bilmirəm. Mənə iddia eləyir ki, sən ki, bizə zəng eləmişsən, mənə küçük demişəndən filan, boş-boş şeylərlə mənə ittiham eləyir. Yox, bundan eybi. Yəni, bu söhbət budur. İkinci üzr istəyən bir məsələ bundan ibarətdir ki, yəni mən çalışdım ki, bunu bir neçə məhdə xahiş elədim ki, yəni məhcid rəhbərliyinə yox, digər insanlardan, hörmətli insanlardan ki, ta bu insanın yetimi var evində filanı, bunu işə düzəltsin. Kim öyrəndi bu kişinin adını? Zülfüqar, Zülfüqar deyən kimi dedi, o adam mənliydi. O adamla işləyə bilmərəm. Qardaş, niyə işləyəməzsən? Dedi, siz onu tanımırsınız, kəndindən, kəsəyindən soruşun, görün necə insandır var. Mirliyəs bəy, təşəkkür. Mənə maraqlı da ekspertlərimizin qısa rəyləri. Səmimiyyətinə inanırsınız mı? Valla. Məndən soruşan olsa, yəni o and içir. 50%-in üstündə inanıram, çünki tam tanımıram o adamı. Amma bir sual verəcəm hər ikinizə. 2015-ci ildə çıxmışsınız da, Asaqqalın adı nə idi? Yox, 18-də çıxıb İlyas bəy. İlyas bəy, siz məhciddən nə vaxt çıxmışsınız da o ölüyən vəzifəsindən belə deyək? Hə? Bəli. Mən məhciddən çıxmışam. Siz nə, bir dəqiqə qarışdınız. Baxmadınız. Mir İlyas bəy budur. Axundam, bu Zülfüqardır. Hə, ondan sonra o dedi. Yox, mən çaşdırdım, ev yox. Niyə əsəbləşməyin? İndi adı da səhv olur. Mən 2005-ci ildən 2016-cı ilə kimi ailəmlə birlikdə məhciddə canaza yuvan. Ay, İntizar bəy, Zülfüqar bəy, siz konkret neçənci ildən çıxmışsınız? Mən çıxmışam məhciddən, deməli bu gələndən, bununla bir il, iki ay bir yerdə işləmişəm. Ay Allah, vaxtını deyə bilərsiniz. Vaxtı deyəndə haradasa 2007-ci əsr idi, yaxşı. 2007-ci əsr idi. Yalan deyir, bu kişi məndən işləməyib. Ay, bir dəqiqə. Yəni bunun üzr istəyir. Mən ili soruşuram. Mən ili soruşuram. Nə olar, xahiş edir. Ay, ay İntizar bəy. 2019-da çıxmışsınız, 20-də. Mən 2017-nin axırında. Çıxdınız oradan. Allah kömək, indi qulaq as. Ailəmlə oğlum işləyib mənim əvəzimdə. Bir dəqiqə qulaq, indi sualı sizə verirəm. Bəli. Bu 2017-yə qədər, əvvəl də bir yəqin bir 10 il işləmişsiniz də orada? Bəli, 2005-dən. Ay sağ, 12 il. Təxminən sizə ayda və yaxud ildə nə qədər məvacib verirdilər həmin o ölü yumaqdan? Biz əziyyətimizin pulunu alırdıq. Mən dəhşətə gəlirəm, amma mən sizə sual verəmirəm. Deyirəm ki, bəli. Pul nə qədər alırdın? 100 min, yoxsa 1000, yoxsa 10 min? Biz, hə. Biz hər canazadan 15 manat alırdıq. Ay Allah, ümumi nə qədər alırdın? Bu ay ərzində bir, bu yazıq cəmaat nə qədər qırılırdı, gedirdi sizə müraciət edirdi. Ay, bəli, gəlin belə ilə, Zülfüqar bəy, ay Zülfüqar bəy, həqiqətən bir ay siz işləmişsiniz, bir ay başqa adam. Deməli, 6 ay işləmişsiniz. Bəli. Yəni, aylığın nə qədər düşürdü? Aylığın nə qədər olurdu? Aylığın nə qədər düşürdü? Aylıq canazıya qalırdı. Ayda 30 dənə, 25 dənə canaz olurdu. Dedim, dana nə qədər düşürdü? Allah-u Ekber, nə qədər düşürdü? Harlasa iki nəfərə bir 600-700 manat düşürdü. Cəmi 300 manat gəlirimiz oldu ayda. Bəli, bəli. Bəs bu kişi gələndən sonra ayda gəlirimiz neçə olub? 30 manat? Bu kişi gələndən sonra bizim 5 manatlar kəsildi. Deyirəm, nə qədər gəlirin olub Allah? Gəlirim 5 manatlarda 15-dən çıxaq 5-ə 10 manat qazanırmış. Qoy desin gəlir. İndi mən yox, mən gəliri bilməz. Gəlir, bax, ayda 600 manat ər-arvat sizə gedirdi. Bəli. Bu kişi gələndən sonra, 5-lər kəsiləndən sonra nə qədər aylıq pul gəlirdi? Aylıq olurdu adama 200-220 manat. Bunu soruşmaq istəyirdim. İndi mən sualı Mir İlyas bəyə vermək istəyirəm ki, Mir İlyas bəy, əgər dediyiniz kimi, bax, mən istəyirəm hər şeyi belə deyək də, sübutlarla danışaq. Əgər dediyiniz kimidirsə və yaxud o kişinin dediyinlə razılaşırsınızsa ki, əvvəl 300 qazanıb ayda, indi siz gələndən sonra 200 qazanır. Yəni biz də bilirik ki, ölülərimizin sayı artır ki, azalmır. Çünki əhalinin sayı artır, aydın məsələ ki, ölənlərin sayı artır. Sonra xəstəliklər çoxalır filan. Onun gəliri olmalı idi, misal üçün, 300 əvəzinə, 400, çünki pandemiyada biz çox insanları itirdik. Amma əksinə bunda azalıb, əgər dediyi düzdürsə, 200.
Mən istedim sizden onu öyrənim ki, əgər bax bunu dediği doğrudursa, siz onun bize necə, hansı argumentlerle sübutları, dəlilləri gətirin? Deyin ki, bu kişi yalan danışır, belə dördü, belə idi. Birincisi, o kişi yalan danışır. Niyə yalan danışır? Ona görə ki, o təkdə 10 manatla bunlar kifayətlənməyiblər. Zalda mənlə gələn şahidlər də var. Lazım gəlsə onlardan da Amil müəllim soruşa bilərsiniz. 10 manatdan əlavə bunlar insanlardan əlavə halallıq adı ilə pul alıblar. Məsələn, hər ölü sahibi 10 manat məhcid bunlara ödəyib. Həmçinin əlavə də 10 manat. Düzdür, olur elə şey. Bəli, bəli. Bəli. Yəni bunu siz hamınız bilirsiniz, hamınız bilirsiniz. Ona tamah eləyib məndən niyə pul alırdın? Sadəcə olaraq mən yəni qarışmadım sizin danışdığınızda, siz də qulaq asın. Əlavə olaraq, yəni bunlar, bu insanlar, bunların məsciddə mənim heç bir insanla nə düşmənçiliyim yoxdur. Mən heç kəsinə də, yəni indi də hamı da məni tanıyır. Dövlət də tanıyır məni, qəsəbədə tanıyır insanlar da. Mənim heç kəsə pisliyim indiyənə qədər keçməyib. Mən çalışmışam, həmişə humanist addım atmışam. Həmçinin də 2 gün bundan qabaqda humanist addım atdım. Axırıncı mənə tövbə oldu ki, yəni belə şey eləmək olmaz. Çünki mən, yəni mənə verilən sədaqə pulun bu kişi ağsaqqal bilərək o 500 manatı mən bunun övladı. Sən mənə 500 manat yetib, 100 manat verdin, 100 manat. 400 manata karta yükləmişəm. Kartın nömrəsi də var üstümdə, göstərə bilərəm. Hər şeydə qaydasında yer. Dedi bacanaqdı filandı, başbaşandı. Dedim ged, yəni kişi ağsaqqal. Səni çalışarıq bir məscidə kömək eləyərik, düzəldərik. Sonra təzədən budur. İkinci qaldı müəllimin sualına. Yəni qaldı məsciddə digər işlərə də bunlar belə deyək də bu əvvəllər də baş qoşub və qəsəbənin özündən də bunun məsciddən çıxmağının səbəbləri var. O səbəblərdən biri orada bir neçə nəfərdən pul alıb. Kimlərdir? Məsələn, biri Vəli adında bir nəfərdir, gəlib şikayət eləyib. Hal-hazırda da ona 6000 manat borcu var bu adamın. Gəlsin də gəlsin. Həbib adında bir dənə mömin var, mömin. Ondan 300 manat pul alıb. Amma mən bir söz deyim, Zülfüqar bəy, sizin borclu olduğunuza dair məndə bir sübut var, amma mən onu bu işə calamıram. O sizin şəxsi işinizdir. Yəni onu açıq etiraf eləyək, siz ağsaqqal adamsınız. Bir tamaşaçımız yazmışdı, bəs onun mənə də borcu var filan filan. Mən dedim, bu məsələyə mən qarışmıram. Mənə bax, bu iki maraqlı məqam lazımdır. İkincisi, üzr istəyirəm. Yəni ki, qəsəbədə hal-hazırda Qorxmaz adında qəssab var. Gedib soruşa bilərsiniz. Bakı şəhərindən yarısı onu tanıyır. Qorxmaza nə qədər borcu var və ondan ət alıb hətta bu insan onun pulunu verməyib. Bugünün özünə də qədər deyir o adam. Harada ki, deyir. İndi özün gedirsən söhbət digər insanlardan. Sonra Samir adında bir nəfərdən 200 manat pul alıb gəlib mənə şikayət eləyib bu insan. Onlar Xəlil adında bir oğlandan 150 dollar pul alıb bu insan. Bə, bu yəni belə bunlar hamısı gəlib çıxıb üst üstə, bu mənlə işləməyib, bax bunun oğlu işləyib. Ailə üzvü kimi bu gəlib, axsaqqa kimi iştirak eləyib. Həm də siz dediniz ki, mən gələndə çıxdı da o işlə. Mən gələn zamanda bu artıq da işləmirdi. 1-2 ay, 3 ay mənlə bu adam işləməyib. Yəni bunun qolu, imzası mənim, belə deyə, mühasibatlığımda yoxdur. Yəni mənim hal-hazırda olan mühasibim mənə deyir ki, Zülfüqar kişi bizlə işləməyib, yəni icma təsdiq olub 17-də, 18-də fəaliyyətə başlayıb bizim məsciddə. Bu adam məndən əvvəl, yəni mənim 2015-də əmrim verilib, mən baxmamışam onda. Çünki məndən əvvəlki orada Mirfətli ağa bir axund var idi, o baxırdı bu işlərə. Gəlin bir qısa ara verək, sonra qayıdaq bir sücətlə nöqtə qoyaq bu məsələyə və belə başa düşünürəm ki, o söz var, bu xəmir çox su aparacaq. Konkret olaraq bir sualım olacaq sizə. Reklamlar, qısa reklama çıxaq vaxtımız, reklama çıxaq, qayıdaq deyin. Vay vay, nələrin şahidi oluruq, nələrin. İndi tamaşaçılarımız da biləcək təbii ki, və sponsorlarımıza təşəkkür edeyim. Verilişimizin baş sponsoru Zərif çaylarda oturaq həyat tərzi və zərərli qidalar, maddələr mübadiləsinin, həzm sisteminin işinin pozulmasına gətirib çıxardır, artıq çəki problemi yaradır. Mənim hər zaman dediyim kimi, nə qədər qida qəbul edirsinizsə, bəzi insan öz iştahına tamah ola bilmir, iştahı deyir, ye, nə qədər yiyirsən, ye. Amma bir bardaq zərif çaylarından istifadə etməklə, qəbul etməklə rahat həyata qayıdacaqsınız. Buna qarant verirəm hətta. Arıqlanmaq istəyənlər, bundan başqa rahat nəfəs almaq istəyənlər, hər kəs dünən də dedi, Vahid müəllim kimi pilləkənləri rahat qalxmaq istəyirsə, mütləq qaydada zərif çaylarından istifadə edə bilərlər. İndi reklam vaxtından sonra təqdim eləyəcəm, nəsə demək istəyir. Digər sponsorumuz Azər Hüquq Mərkəzidir. Tağı Hüseynovun rəhbərliyi altında fəaliyyət göstərən Azər Hüquq Mərkəzində Tağı müəllim özü vətəndaşları qəbul edir. İllərlə davam edən problemlərə bir ay içində yox deyiblər. Yəni, problem qutarıb, həllini tapıb. Çünki bu Tağı Hüseynovdur, Azər Hüquq Mərkəzidir. Mən bir kəlmə bu sözü deyirəm. Əgər bir şirkət bir ildən çox fəaliyyət göstərirsə, deməli, bunun etibarı var.
və 10 ilə yaxındır Azər Hüquq Mərkəzi fəaliyyət göstərirsə, deməli imzaları çox olub. Yoxsa mən biri gələb gedib deyərdi, əşi, getdim, heç bir şey uğur olmadı və s. Çünki bu Tağı Hüseynovdur. 050, 055, 077, 727, 37, 37 əlaqə nömrəsidir. Jailə Oktayzadəyə təşəkkür edək. Həkim endokrinoloq doktor Jailə Oktayzadə. Endokrin sonsuzluq. Bundan başqa kişilərdə və qadınlarda hormonal problemlər, zob, böyük bəladır o cümlədən. Hörmətli valideynlər, daha doğrusu övladlar, ananız, atanız şəkərə tutulubsa belə deyək, siz Jailə xanımın yanına aparın, ürəyiniz bir də ailənizin yanında qalmasın. Buna qarant veririk. Həqiqətən də gənc həkim, peşəkar həkim Jailə Oktayzadə şəkərli diabeti olan insanlara, şəkərli diabet tip 1, tip 2, hətta deyərdim son qoyulur, əmin olun. Yəni, ananıza, atanıza bəzi dərmanları qəbul etdirib, dayıca onu pis hala gətirib çıxartmayın. ET qrup xaricdə təhsil imkanları yaradır. Hələ kampaniya davam edir. Türkiyə universitetlərinin bəzilərinə 50% indirim var, bəzilərində xidmət haqqı yoxdur. Elə indi zəng edin, xidmət haqqısız. Azərbaycan Təhsil Nazirliyinin də tanındığı universitetlərlə maraqlanın. 409-74-54, 077-744-74-54. Başqa nə qaldı? Digərlərin deyəri. RT qrupun da nömrəsini 409-74-54. Zəng edib məlumat əldə edə bilərsiniz. Mən elə gəldi, biri qaldı, amma nəysə. Sonra gedişatda danışarıq. Vahid müəllim, çay necə idi? Çayı mən prob elədim, amma mənə dedilər ki, o bizi başqadan da götür, günən o sənə çünki. Baş üstə, baş üstə təqdim edərik. Amma mənim ən böyük arzım etibar müəllim. Ən böyük arzım, mən istəyərim ki, siz mikrofondan amin deyəsiniz mən deyək qutarından sonra. Vahid müəllim 3 mərtəbəni, 4 mərtəbəni bir neçə dəqiqəyə qalxır. Ən böyük arzım onu kimi olmaqdır böyüyəndə. Amin, amin. Böyüyəndə amma. O gün mənə deyirlər, niyə evlənmirsən Tərpən? Deyirəm, hələ gör götür də, hələ tərbiyə ki, tərbiyənmək vaxtıdır. Amma 25-26 yaşında mən hələ özüm tərbiyə alırdım. Mən nə tərbiyə verəcəkdim? Yaxşı, bilirəm nə deyəcəksiniz. 25-ə kimi sevirlər, 25-dən sonra seçirlər. Onu da əzbərləmişəm. Keçək bu məsələyə, bir nöqtə qoyaq bu məsələyə. Və Axund haqqında belə bir sual gəldi əslində. Mən bilirsiniz, açıq danışmağı sevirəm. Dedilər, niyə indi o sədəqən pulunu verdilər? Orucluğun qutardığı bir aydan çoxdur. Sədəqə pulu təşkilə orucluqda verilmir. O xanım yəqin bilmir dini məsələləri, ona görə sədəqə hər bir vaxt verilə bilər. İstər orucluqda olsun, istər digər ailədə olsun, fərqi yoxdur. Niyə şikayətdən qabağa vermədin? İnsanlar mənim üstümdə olur həmişə, yəni müəyyən kətdə kəsəkdə yetim insanlar, bəli qalır. Biz onu saxlayırıq, müstəhəq deyərlər dində. Müstəhəq odur ki, yəni o insan yetimdir, yetimi var, yetimdardır. Amin müəllim, şikayətdən qabağa niyə vermədin? İnsanlara bu verilir. O zamanda, qarşılan zamanda, yəni belə deyək də, yəni bu insanla görüşdü, görüşən zamanda bu, yəni bu sədəqəni mən... Buyurun, buyurun. Amin müəllim, bilirdim mənim evimdə yetim var. Mən nəyə görə şikayətdən qabağa vermədim? İndi onun niyəsini soruşacaqsınız. Gəlin belə deyək. Bax, bir sual verdiniz reklam arası. Dedin ki, and içə bilərmi? Bəli. Necə dedin, konkret o cümləni? Sonra bir dənə də qoş sözümü deyəm. Yox, onu deyək, onu deyək, vaxtım yoxdur. Bəli, bəli, xaiş edin, bir dəqiqə. Bəli. Yox, ilki müəllimdə, çox xaiş edirəm, bir dəqiqə. Ona görə bəzi yerlərdə səslərimiz bağlanır, biz çərçivə daxilində danışaq. Xaiş edirəm. Bəli. Deyin görüm necə dediniz? Dediniz ki... Mən dedim ki, bu adam... And içsin. And içsin, nəyə and içsin? Nəyə and içsin? Qoy mən deyim. Bizi hansı növü çıxardım işdən, əlim Qurana bassın ki, biz sizdən... Qardaş, bizə dedilər ki, sizi icma çıxardım işdən. Bu adam çıxartmıyıb. Amil müəllim, mən and içmirəm. Təzə yürüyəm, et farmələm vurubsuz, dünya canaziyə, farmələm vurubsuz 60 manat. Öz mənim yanımda yoldaşım verib. İkinci dəfə 150 manat istəyib. Xaiş eləm, telefon nömrəsini verim, soruşun da. And içsin ki, mən səni çıxartmamışam, düzdür. Yox, elə yox. And içsin ki, yox. Qulaq asa, Amil müəllim. And içsin ki, sizdən mən 60 manat almamışam. İkinci dəfə də 150 manat istəməmişəm. Mən bu kollektivə üzr istəyib çıxıb gedəcəm. Verməmişəm, biz işləyəm. Çox, əslində bir nöqtə qoyulasın məsələdir. Amil müəllim, üzr istəyəm. Məscid mənim şirkətim deyil. Məndən şirkət iddiası eləyir. Elə bil, o məscid mənim şirkətim deyil. Şirkət aidiyyəti olmasın. Siz tərəfindən. Məscid tərəfindən. Məscid tərəfindən. Mənim adımı hallandırır. Digər insanların... Mirilyas bəy, siz tərəfindən.
Belə bir təklif olunub. Necə təklif? Dediyi kimi 60 yalan danışır. Pul almayıbsan? Xeyr, yalan danışır. O absurd fikirlərdir. O, yəni səhv sözlərdir. Orada 3-4 nəfərin imzası ilə bunun oğlu və yoldaşı işdən çıxıb. Bu insan mənlə gəlir, mənə şikayət eləyir ki, elə biləsən, məhz mənim şirkətimdir. Mənim şirkətimdir. Bu adam gəlir mənə şikayət eləyir. Amma Etibar müəllimə qulaq asın. Bir yerdir. Məsciddə. Etibar müəllimə qulaq asın. Məscid belə deyək də, siz hardansa maliyyələşirsiniz, yoxsa özünüz? Bəli, bizim dövlətimiz bizə maaş verir ayda. Yox. Məscidin özünə maliyyələşmiş. Xeyr, xeyr, xeyr. Məsciddə yığılan pul olur. Həmin yığılan pulu da biz, yəni icma şəklində 5-6 nəfərin orada icma sədri var və nəzarət təftiş komissiyası var. Biz orada o adamlarla yığışırıq, o pulları sayırıq. Sayandan sonra məsələn bu qədər məsciddə pul oldu. Ondan sonra o pulu məscidin birinci işçilərinə veririk. Hər işçi var 200 manat, işçi var 300 manat veririk, azancısı, xidmətçisi. Yerdə qalan pul ki var, o pulu məscidin ümumi işlərinə xərcləyir. İndi mən nəyə demək istəyirəm? İndi Aqsaqqal deyir ki, siz almışsınız, vermişsiniz. Mən onu demək istəyirəm ki, yəni ki, sizə hardansa hökumət pul verir məscidə görə, onu başa salın, qoy damaat bilsin ki, siz o pulu... Məscidə xəydiyirsiniz, cəmaata xəydiyirsiniz, maaş verirsiniz, qaza verirsiniz. Mənim onu başa salın ki, hamısı başa düşsün onu və bir aqsaqqalı yola salaq da, deyək ona ki, budur. Məscidlərə qaz pulsuzdur da bildiyim qədər. Qaz pulsuzdur, bir dənə, bəli. Qaz pulsuzdur, qalan kommunalları biz veririk. İşıqdır, bilirsiniz, sudur, biz ödəyirik. Və məscidin digər tikinti işləri ki var, bəzi işləri ki var, yəni bilənlər bilirlər də. O digər işlərinə, o yığılan puldan da biz o insanlara veririk. Aydındır, Mir İlyas bəy, siz deyirsiniz ki, nə 60 manatı, nə də 300 manatı almamışam. Xeyr, xeyr, xeyr. Biz indi qısa nöqtə qoyaq, mən Tağım əlimdə danışsın ekspertlərimiz, Çingiz əlimdə xarş edirəm. Yəni, mən üzr istəyirəm, mən o ideyanı bu adamdan eləməmişəm. Yəni, bunu ailə üzrlərinə eləməmişəm. Çox xarş edirəm, mübahisə olmasın burada başqa mübahisə. Qısa nöqtə qoyaq, keçik. Zülfüqar kişinin iddiasına əslinə qalsa nöqtə qoymalıdır mənim dediyim sözü. İndi kim istəyir, qəbul edəməz. Deyək. 15 min manat tələb eləyir, biz elə eşitdik, keçən verilişdə də. Və sonradan məlum oldu ki, o Mir İlyas kişi ilə işləyib 1 il, 2 ay. Yəni, bunu böləndə aylığa tutaq ki, 1000 manatdan biraz yuxarı rəqəm eləyir. Mən başa düşünmədim. Bayaq soruşuram, kişiyə deyir ki, gəlirimiz ayda 200-300 manat olub, amma deyir ki, bir ilin içində bu bizim bir belə haqqımıza girib. Yəni ki, aya 1000-1100 manat. Mənim ailəm oğlum da işləyir, baxın, yox, ailəniz oğlunuzla bir yerdə, bir dəqiqə. Bunların opsi hamısı bir yerdə. Qulaq asa bilərsiniz də yəqin ki, inşallah. Ailənizlə, oğlunuzla bir yerdə cəmi demişsiniz 600 manat olub, düzdür? Kim? Mən demişəm. Bayaq dediniz də 300-300. Bəli, 300-300 olub. Bəli, 600, bəs deyirsən, belə çıxır ki, siz bir il yenə də, bax, yenə deyirəm, bir il sərasər gərək pulsuz işləyəsən ki, pulsuz, həm sizin yoldaşınız, həm doğulunuz. Pulsuz ölü yusalar bular, bir ilə bu kişinin cəmi 8000 borcu yarana bilərdi. Pulsuz, ha, bir il, gecə və gündüz, get, gəl. Necə ola bilər ki, həm pul almışam, həm də bunun mənə 15 min borcu alınır. Tağım əlim, öldə... Bu da məntiqə sıxmır. Öldə ölü yıllar, bunlar, gündə bəyəm 20 dən ölü gəlir ola. Ay sağ ol. Tövbət ondan gelir ki, ölü yumağdan gelir tövbət. Ya, bu mələ nədir? Adi bir riyazi hesablamadır. Qoy biz izləyənlər hesablasınlar ki, bir il, iki ayı böləndə 15 minə, bu 1100 manat, təxminən 1200 manat pul edir. Qardaş, mən bu qədər qazanırdımsa, elə əvvəl də qazanardım da. Bu cəmadın üstündən yox pulu yüklüyürsün. Tağım əlim, bilirsən nə deyir? Bir beş maaşı kəsib. Bu boş iddiadır. Bu boş iddiadır. 1270 dənə cənazənin ad, familiyası, telefon nömrələri var məndə. Yox, yox, bu kasıb adamsınız. Bugün iddia eləsəydik ki, 200-300 manat mənə alladıb, nə bilmiş üçdən, 5-10 manat belə olub. Özdə siz orada rəsmi işləməmsiniz oğlunuz işləyir. Amma 15 min manat. Qardaş, belə çıxır onda. Hələ ona kimi, ay qardaş, 2010 dedi də adam deyir, mən gələndə icma tərəfindən çıxarılıb. Yox, qardaş, belə çıxır onda. Azərbaycanda nə qədər cənazə var, belə çıxır ki, hamısını qaraçıxara gətiriblər. Necə, Fatma xanım? Azərbaycanda onda belə çıxır ki, nə qədər cənazə var, hamısını qaraçıxara gətiriblər. Əgər o məbləğ qazanırsa bu. Bir il, iki il, üç ayın içində 1380 dənə cənazanın adı, familiyası, telefon nömrəsi məndə var. Evimdə hal hazırdır. İki il, üç ayın içində. Zülfüqar bəy, onlar tərəfindən də sizə pul verilirdimi, səmimi olun? Bəli. Həmin o cənaza sahibləri tərəfindən də... Cənaza sahiblərinin, məllim, mən gizlətmirəm.
halallığa verəndə olurdu, verməyəndə olurdu. Verməyən haram olurdu. Ha? Verməyənə günah idi, haram idi. Onun sözü demin de halallığa, bu düzgün değil. Dəfələrlə pulsuz da yuyub yola salmışım. Yox, siz deyirsiniz, halallıq üçün verirdiler, verməyənlər deməli. Xeyr, biz istəmirdi, gözləri verirdi. Onu deyin, istəmək halal haram söhbət eləməyin. Xeyr, xeyr, xeyr. Amin. O deyir, halallıq üçün verirdiler. Buyurun. Amin. Aksakal, mən aksakala inanmıram. Zülfüqar bəyə. Bu şantajdır. Çünkü yaxşı öyrənib gəlibsən. Bircə dəqiqə. Bircə dəqiqə aksakal. Yoxsa mən onu deməliyəm onu. Nəyi deməlisən ha ki? Sən başlayan ki bax onun şəklini göstərdin şantaj eləmək üçün. Dar da bəsdir də. Başa düşürsən? Yaxşı başa düşürəm. Sən şantajla məşğul. Bunu da başa düşürəm. Mən deyirəm ki bu adam mənə dursun desin ki bu cəmiyyət əlim qurana basın. Zülfüqar bəy bir söz deyim. Sən hansı əsasla görə çıxarılıb? Bax Vahid müəllim mən and içərəm ki bu adamlarla görüşməyib. Nətər? Mən and içərəm ki Vahid müəllim heç o Qaraçuxur məscidin yerini bilmir. Bir dəqiqə. Amin. 2 dəqiqə içində canlı yayımda siz kişinin borcunu çıxartdınız. Amin müəllim demirsən ki bu işə bir kürt qoyaq. Bu adam, bu adam, bu cəmiyyətin içində əlin Qurana bassın ki, biz səndən, sənin yoldaşından, oğlundan və sənin yanında 60 manatı almamışam və 150 manat istəməmişam, rüşvət. Mən bunu, Qurana əl bassın bu iki üstünüzdən. Ondan sonra mən çıxıb gedirəm. Amma mənim bir dənə söz deyim. Cavab vermir də o sualı var. Yox, bir dəqiqə. Qurana əl bassın. Bir dəqiqə, etibar mənim, çox üzr istəyirəm. Qurana gətir. Yox, elə gətirmişkən var. Bax, bir dəqiqə, yox, əl bastı dedi, eyni şeydir də, Quran oyuncaq deyil ki. Tafotu nədir? Bəli, bəli. Buyurun, gəlin diqqətlə qulaq asaq Mir İlyas bəyə. Qulaq asaq. Keçmiş o yaşım deyin. Mir İlyas bəy, o suala cavab verirsiniz. Keçmiş o yaşım deyərəm mən. Nəyə açıb deyirsən? Deyərəm, denən mənim keçmişmi? Denən. Mən o Qaraçuxur məscidində canımı qoymuşam. Cavan oğlumu itirmişam orada. Ay, İlyas bəy, ay, Zülfüqar bəy, sizə nə lazım idi, and içsin? Deyir də deyir, and içirəm də. İçin anda mən dedikilərimi eləsin. Nə dərdisi? Desin ki, sənin və oğluğun, ailəyin əli ilə 60 manatı almamışam və 150 manat pul istəməmişam. Nədir? Nə puldur? Bir dənə soruşaq. Nə puldur? Nə puldur? Deyəcəyəm. Canaza gəlirdi. Məsəl üçün, mən belə canaza aparmışam. Deyirdim ki, ay yuzu, farmelin buna vur. Yad gəlirdi, skoru gəlirdi, 100 manata vururdu. Biz vururduq 50 manata, 40 manata, baxırdıq. Mən, təməli, birim vayam bir yan demirəm. Bunlar dedi ki, o formelin vurubsuzsa, o formelinlə sən pul verməlisən. Mən gəldim babının otağında. Desin cəddi Peyğəmbərə, oturmuşam. Bağışda onu üzr istəyirəm. Oğlum olub, özüm olmuşam, bir də yoldaşım olub. Deyib Zülfüqar kişi, otur haqqısa belə, deyib ki, deyib ki, formelin vurursunuz, formelindən pul verəcəksiniz, hərəsindən 20 manat. Həmən ki, ay 60 manat vermişik. Mənim öz yanımda. İndi aqsaqqal bir söz deyim sizə. Bir an, mən niyə sual verdim Həcciyə? Dedim ki, məscid nə ilə qidalanır? O da dedi ki, yığılan pullardan biz maaş veririk, nə bilim, məscidin təmizliyinə baxırıq, ona baxırıq, buna baxırıq. İndi orada sən deyirsən ki, bizdən pul istəyir. Bu canazanı mən nə yuram ki, buna da pul verəm. Yox, bir dəqiqə, bir dəqiqə. Bax, nə... Yox, yox, mən... Nə yuram söhbəti, gedmir axı, söhbət... Yox, mən orada 50-60 dənə yumuram ki, ayda bir ayın içində, mən bir ayın içində 30 olur, 35 olur, ya 40 dənə olur. Hərəsindən də 10 manat. Mən onu da bunu götürüb bunlara verirdim. Yox, o maaşı mən onu bilmirəm. Ancaq ki, mən bir axı sualı verdim ki, qoy hamısı bilsin ki, yəni, haradansa pul gəlmir ora. Bu pullardan bu adam xərcləyir, bu məscidin bütün hər şeyinə maaş verir. Yaxşı şirkətlərdən pullar gəlir. Yox, o şirkətlərdən mən bilmirəm. Aydındır, nöqtə qoyulsun, nöqtə, yox, yox, yox. Maraqdan danışdı ki, inanın ki, Hacı Gözlüyün dəhşət dərəcədə axın gələcək ora iş üçün. Hamı elə bildi ki, indi o ölü yumaqdan dəhşət pul gəlir. Hamı varranmaq üçün gələcək ora işə düzəlməyə. Aydın, yox, xaric edirəm, xaric edirəm. Biz yenə də sorğu verərik, nöqtə qoyaq qısa, nə əlavəniz var? O and içmək məsələsini indi özünüz bilərsiniz. Bu insanı üzr istəyirəm, hər birinizdən Allah razı olsun.
bu insanı öyrədiblər, öyrədiblər, şantaj xarakteri, bu heç kəsin adını hallandırmır. Mən deyirəm ki, icma, icma var orada, icma. Yoxsa icazə vermir. Xeyr, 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 mən elə ad saçmam, sən çəkdin o adamları. Mən sizə bir məsləhət verim, belə yaxşı mənada. Ümumi üzr istəyirəm, Amil müəllim. Bu adam mənlə elə danışır ki, elə bil mən bunu şirkətimdə işlətmişəm və bunun pulunu kəsmişəm, bunun pulunu verməmişəm. Bu mənlə o cür iddiaya çıxış eləyir. Deyirəm, bu Allahın məscididir, dövlətin məscididir bu adam. O məsciddə üzr istəyirəm, bir dənə çibin uçsa, hamı bilir. Çibin uçsa, ha, ora neçə dənə yerdən nəzarət var. Yəni biz orada əgər artıq əsri hərəkət eləsək, qeyri-qanuni hərəkət eləsək, dərhal bizi baş idarə çağırıb bizi cəzalandırar. Hacı, hacı düz deyirsən. İndi gəlin belə danışaq. Kişi özü dedi ki, 30 nəfər mən ayda pul ölü yurdum da. Burada nə böyük şey var ki? 10 manatdan eləyir aya 300 manat. Bu da 1 il 2 aya eləyir dediyim kimi 3600 manat. Bu kişi sənin uzaqbaşı 3600 manatı yeyə bilər. Bəli 15 min nətər yedi. Mən onu demək istəyirəm. 15 bir yerdən neçə dənə iş var? Necə? Axran pul da istəyirəm. Gecə axran çəkirəm. Kəfən kəsirəm, hər kəfənin biri 2 manatdan. Onları burada danışmamısan, bilsən, yenə edirəm. Deməli, belə çıxır, sənin aylığın 1200 manat olub da, bəs bayaqdan onu danışır. Bir deyirəm, 1200 manat qazanmışam. Bir şirkətdə belə pis çıxmasın, 3 kişi götürə bilər bir adam boyunla. Yox, deyək də, belə, onu sübut yoxdur. Bax, mən sizə bir söz deyim. Bu məsələ ilə bağlı bir sorğu verəcəyik. Amma bu kişinin yerinə mən olsaydım, açıq deyirəm, mən sizi polisə şikayət eləyərdim, açıq deyim. Deyim, sübut təqdim elə mənə. Heç bir şeyimə eləməmişəm şikayət. Amma mən bu nöqtə qoymaq üçün... Mən istəmişəm, bəlkə axsaqqaldır, başa düşə. Sübut lazımdır. Eləsin. Sübut. Deməli, polisə şikayət eləsin. Bir dənə qulaq asaq, bir dənə. Mən bayaqdan söhbətə qulaq asıram. Yəni, çox müdaxilə eləmək istəmədim. Çünki dinli bir insan olmadığım üçün çox müdaxilə eləmək istəmədim. Amma sizin danışığınızdan mən bayaq dedim, bir də təkrarlayıram. İnanın ki, axın olacaq. Elə biləcək, o məscidin içində da milyon qazanır hamı. Ancaq mən artıq bizim bu söhbətdən bir siz nə tutdum? Deməli, kimi aid eləyirsiniz? Zülfüqar bəyə? Zülfüqar bəyə. Elə hər ikisini aid eləyirəm, yəni Həciyə də aid eləyirəm. Yəni, belə bir beynimdə belə bir ideya gəldi ki, kiminsə sırf orada axund olmaq iddiası var. Və həmin adamlar sizi örgədiblər, sizi salıblar meydana ki, bu kişinin işindən olsunlar. Yəni, bu nə dərəcədə düzgündür? Siz aqsaqqal insansız və öz yaşınıza hörmət qoyun. Cavan insandır, qoyun işləsin. Valla, cavan və həqiqətən də potensialı olan insandır. Gördünüz, bəyəm ona etibar mənim sual verdi. O, tam adınlıqla dedi ki, mən nəyə israf eləyirəm onu? Artıq dövlətdən o maaş alırsa, ona ehtiyacı. Fatma xanım, sizin o məsciddən xəbəriniz yoxdur axı. Aa, şikayətə getmişik. Yox, Zülfüqar bəy, görsünüz, deyilənləri təsdiqləməyin. Siz artıq bir növbətçidən şikayət eləyirsiniz. Qulaq asın, bir söz deyim. İnanın Allaha, siz bura bir dənə sənət gətirsəydiniz ki, bax, bu adamın adına mənə 15 min borcu var. Vallahi, billahi, belə hər yerə mən yazardım. Nömrələr verim, nömrə. Nömrə yox, nömrə yox. 11 il mən bir sübut lazımdır mənə. Niyə mənim orada bir nöqsanım olmadı? Bir sübut lazımdır mənə ki, bu adamın həqiqətən sizə borcu var. Siz dünən başqa şey, istəyən başqa şey danışdınız. Amir mənim, bir söz deyim, bu Allahın evidir. Nə hökumət, nə başqa bir insan, nə axun, nə mən, nə Zülfüqar Aqsaqqal. Bu məsələni o Allahın evidir. Burada biz bu dəqiqə keçmişik alverə. Ayıbdır. Valla, 10 milyon əhali bizə baxır, uşaqlarımız bizə baxır. Nöqtə qoyaq, onda etibar müəllim, sizin sözünüzə qüvvət. Zülfüqar bəy, zəhmət olmasa hər ikisini sizi yola salaq, zəhmət olmasa bizim mühafizə xidmətimiz, rəhbərliyimiz, mühafizə xidmətinin rəhbəri də buradadır. Rahat formada çox xahiş edirəm, Arzuman Aslan, zəhmət olmasa. Rahat formada sizlə də. Yenə də, Aslan, ehtiyac varsa kənarda bizim əməkdaşlarla bir yerdə, sizlər də bəl. Bir anonslara baxaq biz, anonslara baxaq sonra. İllərlə gizli qalan cinayətlər, sir dolu məqamlar, böyük üzləşmələr, gəl danışda yaşanılır, təmənasız hüquqi yardımlar, jurnalist araşdırması, haqsızlıqla üzləşənlərin üst tutduğu yeganə məkan, qorxmadan, çəkinmədən space-ə yaxınlaşın. Yalnız burada sizin haqlarınız qorunacaq. Şousuz real həyat hekayələri canlı yayında təqdim olunur. Axtarışla bağlı yola bizimlə davam edin. Yeni itkilər gəl danışda hadisənin son ünvanından canlandırılır. Doğmaların izinə düşmək istəyənlər, ailəsini qorumaq niyyətində olanlar
Biz sizin yanınızdayıq. Gəl danış sosial kriminal layihə. Amil Xəlilin araşdırmasında həftə içi hər gün saat 12:00-dan etibarən Space-də görüşünüzə gəlir. Bəli, gəlin anonsları verim, reklama keçək. Tural oldu da. Tural, dəhşətli bir mövzudur Fatimə xanım. Turalla bağlı böyük bir üzləşmə olacaq növbəti. O cümlədən Vahidin evində olub əməkdaşlarımız, Lailə və Davudun. Davudun. Vahid gəlməyiz. Vahidin sabah məhkəməsi deyil, Tağım əllim, məşğul olmaq lazımdır sabah. İnşallah tam olaraq balalarına qovuşacaq Allahın köməkliyi ilə. Bizim bir qısa aramız var, sonra bu böyük üzləşməni də təqdim edəcək. Mən dəfələrlə demişəm ki, mənim adımdan bəzi qurumlara müraciətlər olunur. Mənim yalnız bir nömrəm var, bir şəxs nömrəm, bir bu cür. İndi daha bir yazışma atıb tamaşaçılarımızdan biri mənə. Görünən odur, bu barədə də Daxili İşlər Nazirliyinə müraciət edəcək. Üstə gəl, indi Tağım əllim hələ ki açıqlamırıq. Tağım əllim mən və digər 4 ekspertimizin də mühüm bir müraciət olacaq. O, fərd olaraq. Amma xahiş edirəm ki, bu cür hallarda şəxsən bizim bu qaynar xətlərimiz var. 070-653-48-69 012-510-33-99 O nömrələri bizimlə dəqiqləşdirin. Keçən həftə də bu barədə danışdım ki, Bakıda düzdür, indi sonradan adını çəkməyək. Amma çəkmişdim həmin günü. Bələdiyəyə də mənim adımla müraciət ediblər ki, bəs sizdən filan. Mən heç vaxt bələdiyə qapısı döymürəm. Bunu bir dəfəli icra hakimiyyətlərdə, bələdiyələr də bilsin. Bir icra hakimiyyətinin rəsmisi, bir bələdiyənin rəsmisi deyə bilməz ki, amil gəldi, o 2-3 nəfər vardır, bilirsiniz söhbət kimlərdən gedir, afazı kim girib otururlar ki, torpaq söhbəti var, nə bilim, nə söhbəti var, yəni gəlmişəm də, yəni özüm gəlmişəm. Mən onu özümə sığışdırmaram, heç vaxt sığışdırmaram özümə. Varsa, həmin günü inanın Allaha əzəmi yazıb gedərəm. Əgər kimsə sübut eləsə ki, sən gəldin burada 3 gün, 4 gün qapımda dayandın filan, mən tam rəsmi olaraq deyirəm, and olsun Allaha əzəmi yazıb gedərəm. Yəni, mən bu işin xəstəsiyəm. Yəni, mən bura başqa gözlə baxa bilmirəm. Bunu doğrudan da şahidsiz, nə də xəbərsiz də, olar olmaz da, gündəmdə qarşı-qarşıya verilişim olub, qaynar xətt olub, bundan başqa gəl, baxın və s. digər verilişlər. Yəni, heç birində... Qoy bir şey deyim, əziz izləyicilər, bu adam düz deyil, xəstədir, bu işin xəstəsidir. Çünki xəstəsi olmasaydı, bugünə qədər neçə ildir fəaliyyət göstərir? 11-12 ildir. Yəni, bir negativini eşidərdir. Bir negativini eşidərdir ki, bəli, Amin müəllim getdi, filan bələdiyənin yanına razılığını aldı və yaxud neynədir və yaxud filan. Belə bir şey olmayıb, inşallah bundan sonra da olmaz. İnşallah. Yəni, onu başqa aparıcılarla, başqa jurnalistlərlə, başqa müxbirlərlə bu heç kim səhv salmasın. Bu adam doğrudan xəstədir. Bu yolun xəstəsi, doğruluğun, düzgünlüyün xəstəsidir. İnşallah da sağalmaz. Belə də davam edəcəksiniz. İnşallah, bax, bu yaxşıydı. Və indi daha tövbə, deməli 62-31-dən əməlli başda şəkilimi qoyublar. Əməlli başdı, yəni fan səhifələri bildiyi, amma da bu nömrələrlə də yox. Mənim adımdan danışıblar, veriliş bitər-bitməz, indi Rafa da göndərdim, bir danışsın kimdir bu, qoşulmasa efirə, mən rəsmi qaydada polisə müraciət edəcəm. Bu ayrı, bundan yenə də danışacaq. Keçək digər məsələmizə ki, Davud bəyin məsələsi, Biləcərdə qalır, Davud bəyin bir sujeti var. İstəyərdim, baxaq, neçə gündə çəkmişəm təqdim etməyə vaxtımız çatmır, şikayətlərimizlə bağlı, işlərimizlə bağlı və tamaşaçılarımız da göstərin artıq. İnanın, var belə tamaşaçılarımız ki, mənə İnstagramda yazırlar, niyə Davud bəy danışdı, göstərmirsiniz, həqiqətən onun evi varmı, həqiqətən mi səmimi insandır, səmimiyyətinə 100% qarant verirəm. Bəlkə bir 20-30 xanım yazıb, açıq deyirəm, hələ ki, bizdə ona uyğununu görməmişik. Yaxşı insanlar yazır. Bura gələnlər də olub, amma onun bir neçə şərti də var. Baxaq, Fatma xanım. Bir dənə söz deyim, Davud müəllimin bəli, bircə dənə ən böyük minusu var. O minusda nədir? Çox tərbiyəli olmaq. Və sağ ol. Ləzzət elədir. Baxaq.
kimi sarsıtmasın, heç kimin başına nə ayrılıq, nə boşanma, nə o biri gəlməsin. Mən Spes kanalının hər bir əməkdaşına, jurnalistinə, böyüyünə, hər birinə can sağlığı arzulayıram. Mən Hüseynov Davud, Gədəbəy rayonundanam. Mən Bakıya 86-cı ildə gəlmişəm. Gözəl evlər yaratmışam, gözəl işlər yaratmışam. Həməşə halal olmuşam. Mən araq içən deyiləm, siqaret çəkən deyiləm, qumar oynayan deyiləm. Həməşə düzgün olmuşam. Mən bir gözəl ailə istəyərəm. Məsələn, 40 yaşından 45 yaşa, 46 yaşa kimi evladım olmağını istəyirəm. Çünki mənim evlərim, işlərim bir adama qalmalıdır. Bugün mən gözəl bir ailə istəyirəm. Mən araq içən deyiləm, siqaret çəkən deyiləm, qumar oynayan deyiləm. Evim, eşiyim var. Baxın, görün, mən həqiqi bir gözəl ailə istəyirəm. Ailə qurub, sonra problem olacaqsa da qurmasın. Allaha yaxın olsun. Nə deyim, Allah sizlərə can sağlığı verir. Hər birinizə hörmətim var, can sağlığı. Bir daha təkrarlayıram, gözəl bir xanım istəyirəm. Mənlə xoşbəxt olsun, işləməsin, eləməsin. Mən də bir qısma çörək qazananda zulümlə qazanıram, meziyyətlə qazanıram. Mən hazırdan dedem anam vermiyim. Öz zəhmətimdir, özümündür. Hər birinizə salam, can sağlığı, uzun ömür, xoşbəxtlik, gözəl bir... Buyurun, buyurun, Mahatma. Bu videonun musiqisini kim nalajit eləyib? Biz. Hə? Biz. Çox maraqlı musiqidir. Bilirsən, musiqidə nə var? Kadr getdikən qadınsız ev musiqisi idi o. Elə o cürdür, narahat olma. Çox maraqlıdır, oradan. Çox bir, mən həmişə bu serialı yıxıb sürürəm. Çox tərbiyəsiz serial da olsa, amma musiqisi çox qəşəkdir. Yox, yox, musiqi, doğrudan musiqi çox maraqlı musiqi idi. Çox maraqlı. Andi, bax, əsas Davud bəy məsələsi. Gözəl dedi Fatimə xanım ki, əslində Zarifat yanına dedi, çox tərbiyəlidir. Davud bəy, nə ağladır sizi belə hallarda? Bilirsən, Mamun bəy. Mən nə söylə bilməm. Sətindir, abi mənim. Necə yalnız qalırsınız orada? O görüntüləri doğrudan da adam izləyəndə... Hələ mənim o bir şeyimi çəkməyiblər. Var, mən istəmədim, göstərdim. Abi mənim, hər birinizə, hər bir tamaşaçıya, hər bir gözəl insana... Mən can sağlığı artırıram. Tənhalıq çox bir şeydir. Yox, tənhalıq deyil, amir mənim. Bilirsəm... Danışmaq çətin damın məlum. Nankörlük ediblər. Nankörlük, bilirsəmi? Öz səhvlərimdir, ölüm arzuluyla. Gözün qabağına gəlir ki, mən nələr eləmişəm, mənə nələr elədilər. O gəlir gözün qabağına. Qabur, kişinin başına iş gələr, qardaş. Bilirəm, Vahid məlum, bilirəm. Yox, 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 lazım deyil. Bir kişinin də başına bu qədər də iş gəlməz. Yox, gələr, öz səhvi ucubatından gələr. Amin məlum, hər birinizə böyük hörmətim var. Yaxşı Azərbaycan millətinə, namuslu qeyrətli kişilərə, namuslu qeyrətli qadınlara can sağlığı arzulayıram. Hər birinin qarşısına baş əyirəm. Kim kimin, bilsəmi, evini yıxır, Allah evini yıxsın. Kim kimin çörəyini kəsir, Allah. Mən çox danışmaq istəmirəm, həyəcanlanıram. Amin mənim, mən gözəl bir insan axtarıram. İşləməsin. Yeməyi kim hazırlayır? Paltarları kim yiyir? Özüm əlimlə yiyirəm. Paltar yiyən maşınım var. Hər şeyim var mənim. Hər şeyim. O gün Rauf deyir, çörək maşını var, çörək bişirəm. Dedim, o da çıxıb. Deyir, onu atıram, hər şeyi atıram. 5 saatdə hazır bir çörək çıxarır. O da neyinirsən arvadı? Yox, valla, ona görə amin mən. Valla. Sən necə deyir? Zarafat edirəm. Allah xoşbaxt eləsin. Sadəcə olaraq baş ağrı axtarır da.
baş ağrı. Siz necədir? Niye baş ağrı? Gözəl bir xanım axtarır sözün deyiri. Ancaq da o mənada yox, xasiyyət mənasında. Davud bəy gözəl sim axtarmır. Çünki gözəl sim axtarsa deməzdi ki, bir gözü çaş olsun. Bəli, bir ayağı axsasın razıyam. Hətta ona kimi dedi. Bu insan görün qarşı tərəf ona hansı udarı vurub ki, bu insan bu sözü deyir. Mən sadəcə olaraq o insan tərəfi tanımıram. Prost mənə maraqlıdır. Vicdan deyilən bir şey var. Tanımaq lazım deyil elə. Vicdan deyilən o yalnız sızıldamırmı heç? Mən, bir damcı da olsa sızıldamırmı ki? Mən bu cür gözəl insanı, bu özdə bu kişi indi bilmişəm, Gədəbəyliymiş. Bütün Gədəbəylilərə salam göndər, mən onlarla qohum olmuşam. Saf insandır, gözəl insandır. Bir dənə bana bağışdan özür istəyirəm, buradan efirdən səslənirəm. Düzgün, anası, dədəsi özür istəyirəm. Yəni, təmiz, səliqəli, təmiz, namuslu, qeyrətli. Çox bir nəfər gəlsin, işləməsin. Mən qazanacağım 5 manat, 10 manat, özür istəyirəm, qazanacağım. Halal, ömrümün qalan hissəsini. Heç olmasa, gözəl keçirdim. Mən özür istəyirəm, evlad ona görə dedim ki, evlad. Bilirsən, mənim evladım oldu, mənə qarşı çıxartdı, uşaq məni polisə verdi. Üzür istəyirəm, açıqlayacağım. Övladı, ataya, anaya qarşı çıxardan Allah cəzasını verir. 300 manat bir cərmə elədim. Nə olur olsun, olmaz. 6-cı bölmədə. 300 manat 43-cü bölmədə mən cərmə eliblər. O günlər gəldi maşınımın lükünü sındırdılar. Gördüm o görüntü. Mənə təzyiqlər eləyirlər, mən efirə çıxmağıma. Mənə deyirlər, niyə çıxırsan? Ev, o deyir evi mənə ver, bu deyir mənə ver. Yox, yox, ev rəsmi qaydada bu kişidədir və evlənəcək adam da balası olacaq, deyir mənim balama qalsın. Yəni heç kim və bir daha bunu deyim. Yəni o ailə ilə qutarıb, narahat olmayın. Yox, qutarmışam, qərarlar verdim, oxudular hamısı. Ona pay vermişəm, aliment verəcəm. O uşaq mən istəmədi, o uşaq üzümə dayandı. İstəmirəm o uşaq, əgər mənim üzümə dayanırsa da, mən vurmamışam. Etibar müəllim, buyurun. Sağ olun, qadın. Etibar müəllim, buyurun. Deməli, bu qardaşımız kövrəldi, mən ondan qabaq kövrəldim. Gördüm, gördü elə. Söhbət nədən gedir? Deyirlər ki, kişi ağlamaz, nə bilim, kövrəlməz. Ancaq hər insanın qəlbində Allahın xofu var. Bəli. Əgər bizim qəlbimizdə Allah xofu varsa, ağlayarıq da, kövrələrik də, o ondan ağlamır. O ondan ağlayır ki, insanlar nə də qəddar olub. Əgər evladını onun üzünə durğuzurlarsa, görün, biz hansı dövrdə yaşayırıq, hara gedirik biz belə? Nəyə görə, mala görə, dövlətə görə, pula? Heç nə qalmır, ay qardaş. Bunu bir dəfəlik bilək. Biz bir dənə bez aparacaq. Onu da aparacaq, aparmayacaq, bilinmir. Onu da inşallah Zülfüqar bəy eləməz. İnşallah, inşallah. Ancaq ki, mən yenə deyirəm, bu qardaşımıza doğrudan halaldır. Ya xanım dedi ki, çox tərbiyəli. İndi mən görürəm ki, insan doğrudan da tərbiyəli, qanacaqlı. Əgər insan kövrəlirsə, ağlayırsa, deməli onun qəlbində Allahın xofu var. Mən xahiş eləyərəm bizim xanımlardan. İndi kim... Ona bax ya. Hə. Vay vay. Ona görə, ona görə mən istəyərdim ki, bu qardaşımıza bir halal süt əmmiş bir xanım qismət olsun. Qismət olsun. Amin. Amin. Mikrofonu saxla. Onun elçiləri biz olacağıq. Biz də insan sərrafıyıq. Yəni gəlib burada məlikə sifətində gəlib sonra kişiyə zəhər verib öldürməsin. Mən o gün dedim, bax yenə də sözümün üstündəyəm. Demişəm Davud bəy üçün. Ümumiyyətlə mən bunu bir iki dəfə də eləmişəm, uğurlu olub. Gələn xanımlar başqa verilişlər kimi bura çıxmayacaq. Kənarda görüşsünlər, kənarda tanış olsunlar. Uyğun olarsa biz ən sonda gedib, ən son gedəcəyik, elçi gedəcəyik, kamerasız. Kənarda, ən sonda gedib çayını içəcəyik. Onda kamera olacaq. O da razı olarsa. Yəni bu formada əmin olsunlar, vicdan haqqı tərtəmiz insandır. Allahın da olsun tərtəmiz insandır. Kövrək insandır. İnanın, ona gələcək xanım elə ona çox üzr istəyirəm, bir növ ana da olacaq, bir növ bacı da olacaq. Amin müəllim, bağışda üzr istəyirəm. Valla, yenə təkrar edirəm. Təkrar edirəm. Gözünün biri çaş, qüsurlu olsun. Mənim üçün qəbuldur. Qıçasının biri, üzr istəyirəm, şişəsə, yenə ömür boyu mən ona baxacağım. Görün, gəl bir alqış deyirəm. Atmaram. Halal olsun. Ana, üzr istəyirəm, təmiz anası varsa da, atası varsa da, gəlsin mənim evimdə də saxlasın. Yox, onu da saxla, ona da canımı qurban verirəm. Ay, qar canını qurban. Onu eləm, onunla körradın işləri. Yaxşı insan deyir də, atasına soçun evində, sənin yanında nə iş var? Yaxşı insan çıxar, Allah qoysa. Mən deyim ki, tamaşaçılarımızdan bizə WhatsApp-a yazsınlar.
biz bu, mən bunu da eləyirəm. Birbaşa Davud bəyin nömrəsini verəcəm. Biz qarışmırıq. Yəni kimlər olarsa Davud bəyinlə danışacaq, uyğun olacaq, görüşəcəklər. İnşallah, inşallah ki Davud bəy bu gözünüzün yaşı sevinç yaşlarına qərq olar. Allahın köməkliyi ilə. Hər birinizə minnətdar. Mən bir məlumatı verim. Bizim ekspertimiz var. Gözəl insan Könül Qasımovanın bu gün qızı əməliyyat olub, Nur Fərəcova. Mən belə biz Nur xanım deyirik. Bəli, boğazdan lor əməliyyatı olub və həkimi də bizi izləyib bu dəqiqə cərrahı Yusubov Seymur bəydir. Bizi izləyirlər. Təşəkkür edirəm. Minnətdaram. Allah razı olsun və Könül xanım, Allah balanıza kömək olsun. Nur xanım da mənə Amil Xəlil deyir. Amil Xəlil gəlib. Amil Xəlil gəlib. Xəlil əmi gəlib. İnşallah. Maşallah. Çox göçək qızı. Çox gözəl baladır. Əməliyyat bitmiş olar ha. Maşallah olsun. Necə? Əməliyyat bitib yəqin ki. Əməliyyat bitib və palatada bizi izləyirlər. Allah köməkləri olsun. Buradan salamlayırıq, Nuru da öpürük. Bütün xəstəxanada olanlara Allah şəfa versin. Həm də bizim əməkdaşlarımızdan biri Vüsalın neçə yaşı olur? 44. 44 yaşı olub, yəqin ki, bu yaş söhbəti var, Vüsal. İşləyə bilməsən, bilirsən də, bizə lazım olmursan. Özünü bir cavan oğlan kimi aparır. Maşallah, Allah canı sağ eləsin, onun da adı günüdür. Mübarək olsun hər birinin. Və inşallah dediyimiz kimi, Vahid bəyin də məsələsi, Davud bəyin də məsələsi həllini tapacaq. Vahid bəyin də sabah məhkəməsidir uşaqları ilə bağlı. O da üç oğlu, sadəcə onda çətindir deyənə, onun üçün yazan az da açıq deyə. Üç oğlu var, heç bir xanım da risk eləmir yəqin ki, amma o da tərbiyəli insandır. Valla, o da əxlaqlı insandır. Davud üç oğlu ilə qalan zəhmətkeş, zəhmətkeş. Amma görünən o da o üç oğula görə yazanlar deyir ki, valla uşaqlara görə qalmışıq belə, yoxsa mən onun tərbiyəsini görürəm efirdə və s. İndi o da üç oğlanlarının atası deyil. O da var. Allah köməyin olsun. Ay Davud. Hər birinizə minnətdaram. Hər birinizə can sağ. İspes kanalının böyüyünə də. O cəm bütün yaxşı insanlara, Çingiz müəllim, Fatma xanım, Tağı müəllim, Vahid müəllim, hər birinizə minnətdaram. Çingiz dedin, Etibar müəllim. Etibar müəllim. Etibar müəllim. Bu gün Etibar müəllimin adını 2-3 nəfər qarışdırır. Çoxdan tanıyıram mən Etibar müəllim. Mən dəfələrlə başqa yerdə görüşmüşəm Etibar müəllim. Çox gözəl, çox. Etibar müəllim xeyirsevər insandır və bizim də verilişimizə dəfələrlə dəstək olub. Eşq olsun, əyləş orada. Biz keçək, təşəkkür. Turalın məsələsinə, Turalın məsələsini oradan get, oradan get. Turalın xatırlatmasını verməyək, təqdim edim özüm. Tural yoldaşı rəhmətə gedib. Yoldaşı rəhmətə gedəndən sonra onun balası, 4 yaşlı balası, 5 yaşlı balası qaynatası tərəfindən əlindən alınır. Ki, sənə uşaq göstərməli, məhkəmələr olur, uzun-uzadı, dəhşətli bir məqamlar var. Mən, Tural, o böyük yüzləşmə illər sonra burada baş verir. Oruc, qaynatan buradadır. Gəlsin, gəlsin. Dəyişin. Gəlsin. Rahat formada Oruc bəydir, Tural'ın mərhum yoldaşının atası bir daha əslində Allah rəhmət eləsin, amma başlar başlamaz Oruc bəy. Təbii ki, sizə qulaq asacaq, necə lazımdır, vaxt ayıracaq. Amma bunun səhv olduğunun altında mən bir daha xətt çəkirəm. Bəlkə də elə bir nüanslar var, siz qeyd edəcəksiniz, bu ayrı məsələ. Amma uşağı atanın əlindən almaq, ana rəhmətə gedib, yəni bu qərarları mən görəm, icraçılardan tutmuş bəzi müstəntiqlərə kimi bu adamın xeyrinə şərh verir ki, ay qardaş, bu heç bir zor tətbiq etməyir və s. İnanırıq ki, bu gün sülhün tərəfdarı olacaq. Mən buna inanıram, çünki bu məsələ barışıq və yaxud da nəvə var ortada, amma bir balaca geriyə getməliyik. Necə bir küləkən olub, Oruc bəy? Tural necə bir küləkən olub? Amil müəllim, əvvəla sizə təşəkkürümü bildirirəm ki, mənə bura dəvət eləmişsiniz. Biz təşəkkür edirəm. Ekspertlərimizə təşəkkürümü bildirirəm. Bu Space kanalın rəhbərliyinə təşəkkürümü bildirirəm. Mən bu verilişi özümə həmişə doğma bilmişəm. Çünki sayılıb seçilən verilişdir. Təşəkkür. Əvvəla sayılıb seçilməsində də birinci, orada əyləşən gözəl sənətkarımız, xalq artistimiz Vahid müəllimə görə, Tağı müəllimə görə. Çünki mən onun yumoristik novellaları ilə, səhər görüşləri ilə və komediyalar aləminə səyahəti ilə 13-14 yaşından. İndi da eləyə bilmir, o qədər ağladın kişini ki. Bilirəm, indi çəkək məsələyə. Mikrofonu verin. Eləyəcəyəm. Gələn dəfə verilişi hörmətli tamaşaçılar ola bilər, özüm apardım.
Mən xahiş edirəm sizdən. Yaxşı. Oruz bəy, gəlin o belə deyə təzik deyirəm mən onlara. Etməyək. Keçək birbaşa söhbətimizə. Bu təzikləri qoyaq kənara. Necə bir kürəkən olub? Mən istəyərdim ki, mənim başıma gələn faciəni necə ki mən dünən verilişə baxa bilmədim. Mən avtobusda gələndə telefonda izlədim. Bu Azərbaycan xalqı mənə nifrət yağdırdı. Mən o nifrət xofunu üzərimdən götürmək istəyirəm. Təbii, təbii. Çünki burada oturan ekspertlər də, hətta siz Amil bəy, aparıcı siz də. Mən yenə də qınıyıram sizi. Yəni qınadınız mən. Qınıyıram. İndi mən xahiş edirəm sizdən artıq dərəcədə. Məni dinləyin. Dinləyirik, sən də o kağızı çıxart dünənki kağızı turalım. Məni dinləyin. Mən danışım, sonra bütün suallarınızı... Tək sən danışırsan, Nara, siz danışırsınız daha doğrusu, buyurun. Demək, Amil bəy, mənim qızım 2011-ci ildə ərə getdi. Ərə gedəndən sonra siz də mənə bağışlayın, xanım. Mikrofonu qoy canalısın. Bu hamilə qaldı. Hamilə qalandan sonra bu gəldi Şəki... Bu deyəndə Tural. Yol, qızım. Qızınız. Qızım. Adı nə idi qızınızın? Nübar. Nübar. Bu qeydiyyatdan Şəkidə həkimdən keçirdi. Şəkidə həkimdən keçən qeydiyyatdan doğuşu da orada etməli idi. Bunun, mən bu məsələlərə qarışmamışam heç vaxt, nə anası, nə mən. Ki, qıza da deyirdim ki, qızın dədə-babadan nə tər görmüşük, qız getdiyi yerdə ölər, oradan meyti çıxar. Mən belə eşitmişəm. Bu sancılar, bağışlayın, üzr istəyirəm. Sancı tutanda bunların Oğuz rayonunda qohumlarının bir akşer, tip bacısı. Bunu aparıb doğuşunu tip bacısına elətdirirlər. Tip bacısı bacarmır. O uşaq, şişəs doğulan uşaq. Nədən şişəs doğulubdur? Boğulmadan. Doğuş yapa bilməyəndə, doğuş yerinə yetirilməyəndə doktor çağırırlar Oğuz rayonundan. Düzgün yerinə yetirilməyəndə. Düzgün yerinə yetirə bilməyəndə tip bacısı. Sonra həkim çağırırlar. Halbuki bu qeydiyyatda Şəkidə keçirdi. Oğuz rayonundan Şəkiyə çətirdilər. Tip bacısı axı bunu bacarmır. Bunu da bizə səhər deyirlər. Səhər getdi, gördüm, qızım da ölümcül vəziyyətdədir. Uşaq da. Qızımı da, uşağı da apardım Bakıya. Bakıya aparıb bunu qoydular 300 aparata. Aparata qoydular. Küpəzə yəqin qoydular. Bir həftə qaldı, 10 gün qaldı, bilməm, qızım balinsada yatdı. Uşaq da küpəzdə. Uşaq da küpəzdə yatdı. Sonra orada bunlara deyildi ki, bu 4 il hamilə qala bilməz. Bu vəziyyətdədir. Bir ildən sonra qızım yenə bağışlayıb üzr istəyirəm, hamilə qaldı. Hamilə qaldı. Burada doğuş yapanda keysəriyə ilə götürüləndi. Keysəriyə ilə götürüləndən sonra burada səhv əməliyyat nəticəsi olar. Nə olar bilmirəm. Balinsadan çıxdı. Bir ay yaşadı. Bizdə müalicə götürüldü. Körpə uşaq bizdə idi, o şişəs uşaq da bizdə idi. O birisi şişəs uşağında bir ay 7 yaşı var idi. Bir il 7 aylıq idi. Sonra müalicə götürə-götürə, ayın, dekabr ayının 24-ü axşamı, bu dedi, ata mən pisəm. Dedim, skoru çağırım. Skoru çağırınca bu qıc oldu. Qıc oldu, skoru gəldi, mən bunu apardım xəstəxanaya. Xəstəxanaya apardım, orada reanimasiya götürdülər bunu. Yoldaşım da, mən də, yoldaşım yanvarın 9-una kimi, yoldaşım yanında qaldı, mən o şeydə, girəcəkdə, qışda, marovda dərman alıb, geyib gəlməyə. 15-ci günü, dekabrın 15-ci günü qızım rəhmətə getdi. Mənim qucağımda gəzirdi. Dedi, bax, ata sağalmışam. Dedim, bax, mən də dərmanı azaltmışam. Bir dənə dərman almışam. Dedim, gəl, mən də görüm. Otaqda o başa gedib. Bu başa gələndə qucağımda keçindi. Bu insanlar qızımın meytini də skoraya qoyub gətirdim kəndə. Gətirib kənddə özüm dəfn elədim. Bütün el şahiddir. Mən 3 kəndə bağlayam, Amil mənim. Təbii ki, bu sözləri yalan demərsiniz. Sizi milyonlar izləyir. Mən 3 kəndə bağlayam. Oxud kəndi, Qoxmuq kəndi, Küdürlü kəndi. Bir də Şəkidə mənim, bütün qohum qardaşlarım Şəkidə yaşayır. Bir də məni tanıyanlar. Xahiş edirəm, yaradın bir komissiya. Gedin, araşdırın. Gəl, necə? Deyin görə, gətirdiniz özünüz. Gətirdim, dəfn elədim, mənə borcumdur. Nibarın neçə yaşı var idi rəhmətə gedəndə? Qızımın 22. 22. Ömründə bir iynə görməyən, tabletka görməyən, şumal kimi boylu buxunlu qız. Yəni, Turalı xəbərdarlıq eləmişdilər də, arvadının 4 il uşaq olmamalıdır, deyə. Bilmirəm, buna deyilib deməyib. Deyilməyib. Hər halda deyilib olar. Şu söhbətlərdən getmir. İndi Diyanın qulaq asırıq hələ. Amil bəy, dəfn elədim qızımı. Sonra bu uşaq qaldı, ikisi də.
Biz dedik ki, uşağın invalidini nə bizə verin, nə də birini bizə verin. Bunlar invalid buna bağlı olduğu üçün atıya. O birisi də bir aylıqdır. Mən yalan danışıramsa, mənim iki balam oxuyur Türkiyədə. Mən onların canına and içirəm. Qızımın qəbrinə and içirəm. Amil bəy, dəfn elədim, sonra bu körpəni bizə qoyub getdilər. Körpəni bizə qoyub gedəndə bir aylıq idi. Bir, üç ay biz baxandan sonra gəlib uşağı istədilər, apardılar. Apardılar bir həftədən sonra bunların qonşu kənddə kürəkənləri var. Bacısının əri. Səhər tezdəndən gördük bunun maşınında, bu bir də kürəkəni. Qundaq deyirik biz uşaq körpüyə. Darvaza döyülür qundağı ki, yoldaşımın adı Bahardır. Bahar xala gəl götür uşağı. Mən də qayıdıb, biz də qayıdıb, sizdə arvad xeylağı yox idim ki, qundağı gətirsin, dedi, orada baxan yoxdur da. Uşağı qoyub getdilər Amil bəy. Qoy tura, sualları verəcəksən. Mən xahiş edirəm, mənə sözümü kəsməsin. Kəsilməsin, xahiş edirəm. Uşağı qoyub getdi bu, uşağı düz 7 il baxıb böyütdük. Ay Azərbaycan, 2019-cu. Ay oturan insanlar, 7 il uşağı baxıb böyütmüşəm. Mənim qucağımda, mənim boynumda, burada bax, onun bütün diskləri, bütün danışıqları, hər şeyi. Sonra uşaq dil açanda yoldaşıma ana dedi. Mama deyə müraciət elədi. Bu danışmağa başlayan kimi biz buna başa saldıq ki, bax, sənin filan yerdə bibin var, adı budur. Sənin ata adı budur. Sənin ata-baba adı budur. Ana, nənə adı budur. Sənin orada qovum qardaşların var. Biz bu təbliğatla. Məni ki, oğlumun biri, Allah qoysa bu ülkələr doktoranturanı qutarır. Balacası da Türkiyədədir. İkisi də Türkiyədədir. Balacası da bu ülkə Çanakkale Universitetində giritdi. Yəni, mən heylə sabahsız, axmaq, bir aşağı düşkün ailədə də böyüməmişəm. Vay, vay, bu kişi də kövrəyə çıxdı. Kişinin də o cür balasını... 22 yaşında o qızı rəhmətə gəyib. Sonra nə oldu? Sonra... Uşağı saxladınız 7 yaşına kimi? Uşağı böyütdük, uşaq gəldi, uşaq əmələ gəldi, uşaq danışdı. Bəs o biri xəstə uşaqla maraqlanırdınız mı o zaman? O birisi xəstə uşaqla da həmişə maraqlanmışıq. Onu da Türkiyəyə. Göndərmiş. Dünənki söhbətdə... Dedi, dayısı gəldi ki, aparıram. Mənə baxma, mənim oğlum orada oxuyan müddətdə... Natariyanın Davernusun var. Yalan danışır, hamısını açıqlar. Danışacaqsınız. Amerikada həkim, mənim oğlum bir il növbəyə dayanır. Bir il növbə gözləyir. Amerikada olan həkim qəbuluna girir. Oğlum, anası, çünki uşaq bunun nənə, anasız dayanamır oradakı qız. O da getməliydi. Apardı profesora, doktora, oradakı həkim, doktor, profesordur ki, mən bu uşağı bir ildən bir də görmək istəyərəm. İkinci ili tağı müəllim. Yenə də anası, mən, oğlum, həmən qız, bir də bunun bir imkanlı xalası var. Bu da Alver adı ilə ora gedirmiş. Yalan, yalan. Getdik, mən yalan danışıramsa, bütün... Nə deyim, mən açıqlayacağım idi, nətər olub. Getdik, yenə həmən profesorun qəbuluna girdik tağı müəllim. Yoxladı. Yoxlayandan sonra dedik, bunun beynində əməliyyatlıq işi yoxdur. Bunun xəstəliyi, Amil bəy, sağalan xəstəlikdir. Bizi yazdı Asta xəstəxaniyaya doktora. İki gün geyib orada... Oruz bəy, çox üzr istəyirəm, çox üzr istəyirəm. Gəlin, bizi qısa bir ara verəcək, xəbərlərə bağlanacaq. Mən bir təşəkkür edim Azər Hüquq Mərkəzinə. Siz davam edəcək, narahat olmayın, hələ vaxtımız çoxdur. Tağı Hüseynov, Azər Hüquq Mərkəzindən Tağı Hüseynov əlaqə nömrələrini təqdim edək. 055-070-050-727-37-37. Tağı müəllim, ofisləriniz barəsində soruşurlar, hara müraciət edə bilərlər? Hələlik iki ofisdir bizdə, amma bilirsiniz ki, zonalar üzrə istəyirik ki, filiallarımızı açaq. Artıq danışıqlar gedir. Deməli, biri elə öz yaşadığım yerdədir, yəni Xırdalan şəhərində düz məhkəmə ilə Abşeron məhkəməsində özdür. Görüntüləri verin, görüntüləri verin. Və digər ofisim isə Nizami küçəsində Targov kimi bilinən, köhnə adı Targov idi. Orada Gənc Tamaşaçılar Teatrının yanındadır. 055-070-050. Mütləq zəng gelib gəlsinlər ki, Amin bəy, sonra belə deyək də, mən bilirsiniz ki, ofisdə daimə oturmuram, yəni qəbuldan qəbula. Aydın, xəbərlərə bağlanaq, amma biz söhbətlərimizə davam edək, burada baş verənlərdən də təbii ki, sizə məlumat verəcək. Xəbərlərə bağlanaq, sonra 15 dəqiqə sonra buradayıq.
Davam edirik, davam edirik. 510-33-99 bir daha mən bu açıqlamaları verim. Davudla bağlı gələn zənglər birbaşa Davudun öz nömrəsi təqdim olunur və heç kim bura çıxmayacaq və tamaşaçılar tərəfindən də bu alqışla qarşılanıb. Bu birinci dəfə deyil, bunu mən hər zaman deyirəm ki, yəni ehtiyac yoxdur biz onu xanımı bura dəvət elədiyi, alınar, alınmaz. Onlar kənardan özləri danışacaq, biz qarışmırıq. Nənən sonra biz özümüz də ondan mütləq söhbət eləyəcəyik o qadınla. Çünki Davud o qədər saf insandı ki, qarşımızdakı bayaq dediyim kimi kişinin üzünə gülür. Bəli, çox tərbiyəli kişidir, doğrudan da çox tərbiyəli kişidir və ona görə də tamaşaçılarımız müraciətlərini edirlər. Qaldı ki, Axudla işçi arasında Qaraçuxur məhcidində baş verənlər, onlar da inşallah ki, hər şey yoluna düşə bilər. Gördünüz nə dedi İlyas bəy? Dedi ki, mən polisə müraciət eləməmişəm. Əslində, əlimizdə də bir kağız yoxdur. Bayaqdan mən soruşuram oradan-buradan, heç bir sübut yoxdur. Amma nə üçün 400-500 manat verib, ondan da bəhrələnib yeri gəlmişkən. Yəni, baxmayaraq mən açıq deyim, laf istəyir gözümün ağı olsun, qarası olsun. Səhv olacaqsa deyəcəm səhvdir. Düz mikrofonu, bəli. Səhv olacaqsa deyəcəm ki, səhvdir. Baxmayaraq kimsə burada o qədər olub ki, mənim dostum, tanışım. Valla, biz baxırıq. Düz olanda onsuz da düzün yanındayıq. Səhv olacaqsa, bax, bu kişi indi birazdan danışacaq. Davam eləyəcəklər, reklam arası, xəbərlər əsnasında nələr danışdı. Mən yenə də deyirəm, mən iradı 2 il uşağına həsrət qoymağında görmüşəm onu. Amma bu şeyləri də indi çıxardırıq ortaya. Yəni, bizim layihə qədər, ikinci bir layihə yoxdur ki, yüzləşmə olsun. Hamı eşidəcəksiniz, danışırlar, çıxıb gedirlər. Biz çalışırıq ki, bu məsələni yüzləşdirək. Buradan təbii ki, qurumlar var, başda icra hakimiyyətləri var ki, həssas davranırlar və bu kimi hallarda vətəndaşları elə buradan da izləyirlər. Məsələn, yeri gəlmişkən, dünən, mən qısa dedim, Qobustanın Qaracüzlü qəsəbəsində iki kəndi, Qaracüzlü kəndi və bir neçə kənd orada daha doğrusu. Məsələn, biz onu təqdim elədik, dərhal icra hakimiyyətindən bizə məlumat gəldi ki, bu kənddə 8-9 ailə yaşayır, ona görə ora mobil rabitəni bağlayıblar. Amma istənilən halda mobil operatorlar vaxt var idi, bir nəfərdən də ötürü özlərini öldürürdülər ki, tək ki, onlar, deyə bax, bu görüntülərdən gedir, tək ki, vətəndaşın istəyi olsun. Amma indi, maşallah, maşallah, hamısı inkişaf eləyib deyənə 8-10-15 ailəni də görməməzlikdən gəlmək də düzgün deyil. Hər şey məntiqi var. Olmasın bu dağın başında, olsun o bir dağın başında, ətrafa da geçsin. Məsələn, o Ceyran Batanından keçirsən, düz Qobustana kimi internet olmur, set olmur. Axı, o dövr deyil indi. İndi onlar, yaxşı olar ki, o 40-lar deyilən ərazilər falan, burada da mobil nömrələr işləsin. İnsan da 40 dəqiqə yol gedirsən, set olmur. Bunu nəzərə alınmalıdır. İndi mən nəyə misal çəkirəm? Yəni, zəng elədilər, dedilər ki, qardaş, bəs budur, budur. İndi yenə də məktub göndərmişik mobil operatorlara ki, gəlin bu cür texnologiya qurumusuz bura, Qaracüzlü kəndi və ətraf kəndlər bu mobil nömrədən istifadə eləsin. Və kəndə cəmaatı qaytaraq. Bəli. Qaytaraq, elobiyə qaytaraq. Qaçıblar hamı kətdən. Neyin əsində şərait olmayanına sonra? Sonra da deyək, bəs kətdən qaçıtmaq buna deyirlər də, etibar məllim. Yaşayaq fərz edək biləcərdə. Suyumuz olmasın, qazımız olmasın, işığımız olmasa məsələn. Neyin? Özü hamı Bakıya qaçır sonra. Deyir, Bakı yüklənir. Ona görə bu cür şeyləri nəzərə alaq. Mən baş sponsorumuza təşəkkür edirəm. Zərif çaylarıdır baş sponsorumuz. Ətrinə söz ola bilməz. Vahid müəllim hər gün birini aparır. Ona görə mən məsləhət görürəm ki, Vahid müəllimə xüsusi bir paket hazırlayaq. Sizə də təqdim eləmişəm. Bəli, eləyəcəm yenə də. Zərif çaylarından istifadə edərək, mədə bağırsağınızdakı bəzi problemlərimiz olur. Joga deyirik, turşuluq artır. Mən sübut edərəm ki, bir bardaq qəbul edin. Gün ərzində görüm sizdə bu joga olacaqmı? Rus dilində deyirlər də turşuluq. Yox, söz verəcəm, sponsor vaxtında danışmaq olmaz. Hər şeydə mətbəxi açıb dedizdirməyin də mənə verilişdə. Sonra digər sponsorumuz RT Qrup xaricdə təhsil imkanları yaradır. Tək atestatla bu dəqiqə zəng edin. Türkiyə universitetləri var. İstanbul, Atatürk və s. dövlət universitetlərinə tək atestatla imtihansız üstə gəl. Xidmət haqlarında da aşağı salmalar var, belə deyək, hətta 50% indirim var. Elə universitet var, xidmət haqqı alınmır. Zəng edə bilərsiniz, 409-74-54. Hətta digər sponsorumuza təşəkkür edək, Cahil Oktayzadə, həkim endokrinoloqdur. Mən bir daha övladlara səsləndirəm. Ananız, atanız şəkərdən əziyyət çəkirsə, yaxşı mənada bir vicdanı addım atın. Cahilə xanıma zəng edin, bir analizlə
Bir həftənin içində görəcəksiniz ki, necə qəşəng dəyişiklik olur. Jailə Oktayzadənin nömrəsi 050-244-43-44. Və Vahidi də biz Zobla bağlı göndərəcəyik bu həftə Jailə xanımın yanına. Azər Hüquq Mərkəzini bir daha deyim. Tağ Hüseynovdur. Bir kəlmə zəng edin, qəbuluna yaxınlaşın. Bilirəm, çoxları nömrəni gözləyir. Bax, bu nömrələr 055-050-070-727-37-37. Peşəkar vəkillər və hüquqşünaslar sizin xidmətinizdə olacaqdır. Bunu unutmayın. Və həmçinə Azər Hüquq Mərkəzində bəzi diplomlarla bağlı, bu sizdə də mən deyim, sonra Tağım əlini öyrənərlər. Məsələn, oxuyublar xaricdə, onunla bağlı addımlar atmaq istəyirlər. Tağım əlimə də müraciət edə bilərlər. Bu da sir olaraq mən sizə çatdırım. Çünki görmüşəm, bilirəm nə var, nə yox. Yəni, Azər Hüquq Mərkəzində yox, yox. Qısa bir ara edirik, çox qısa. Qaydan kimi söz Vahid müəllim birinci danışacaq. Qısa bir ara. Mən tamaşaçıya müraciət eləmək istəyirəm. Davam edək 070-653-48-69 İnstagramdan şəxsən mənə. İnstagram və Facebookdan Amil Xəlil səhifəsinə yaza bilərsiniz. Ötən gün sual verdim ki, arvadını öz soyadına keçirə bilməyənlərə necə baxırsınız? Efirdən səsləndirəcəm, bunu Facebookda, mən bilirəm kimə nə deyirəm, Facebookda yazmışam. Komentarilər yazın, sabah söz verirəm, səsləndirəcəm. Çox maraqlı komentarilər, şəhlər gəlib, çox maraqlı. Ancaq Facebookda yazmışam, Amil Xəlil səhifəsindən. Bir maraqlı şey də mən danışmaq istəyirəm. Hörmətli, əziz və gözəl tamaşaçılar, sizə müraciət edib deyib bildirmək istəyirəm ki, Amil Xəlil bayaq qayıtdı ki, hər gün bir çay aparır. Yalan deyir. Şeylərdir, mən buradayım, cəmi bircə paska oyunlar çay gördü. Verdi, efirdə verdi, çıxanda dedi ki, çayı qaytar ki. Çay yaxşıdır. Çayı qaytar. Vahid müəllim, maaşımda sizə 5 kilo çay alıb verəcəm. İnşallah. Bu 5 ilin heyfini çıxacaq. İnanmıram. Söz verirəm, bax, burada təqdim edəcəm. İnanmıram. Mənə inanmırsınız? Neçə illər deşidirəm, evlənəcəksən, evlənmirsən. İnanmıram. Mən sizə söz verirəm, maaşda 5 kilo çay alacaq. Bax, söz verirəm, ondan bir 250 gram sizə verəcəm. Çay elə belə deyə, evlənməkdən deyil. Aydındır, Vahid müəllim ürəkdir. Bir Vahid müəllim alqışlayın, xayət edirəm. Vahid müəllim bizim respublikamızın... Mən dilimi görə eləmək üçün. Əməkdar artistidir və gözəl insandır. O qədər gözəl insandır, hər dəqiqə zəng edir mənə, maraqlanır. Arada götürmürəm ki, bilirəm ki, nəyə görə zəng edir. Ata ürəkdir, ata ürəkdir. Əmi ürəyi al. Bəli, davam edək və keçirik digər məsələyə. Baxın, bu böyük yüzləşmədə əsas məsələ var. Həqiqətən Oruc bəy və Tural, buradadır qaynatasıdır, keçmiş qaynatası. Oruc bəy, mənim birinci sualıma bu cavab verin, davam edirik. Yaxşı kürəkən olub olmayıb, konkret. Amil bəy, mən bundan inciməmişim. Yenə də, bugünkü gündə bu hadisələrin törənməsində bu insan günahsızdır. Bunları idarə edən, bunu idarə edən qüvvə, bunun xalası oğlu Mehman var. Budur. Bir də anasıdır. Atası gözəl insandır. Hər yerdə deyirəm, bu boyda iddiamız, müddiamız da düşsə, mən o kişini, mən qızı, bunlar soraşıq salanda, mən bu tərəfi tanımırdım. İki xalasını tanıyıram, bizim kənddə yaşayırdı. Ana tərəfi tanıyıram. Ata tərəfi tanımırdım. Bir marşuru sürən şofir var. Salam mələ kimi eləyən idi mənlə. Getdim o yana, dedim ki, bu Tural deyən oğlan var Daşağlı kəndində. Valla, həblə bizim qıza, deyəsən, dedim, onun atası nətər adamdır, dedi, Oruc, onun atası gözəl insandır. Onun ağzına baxıb, mən qızı verdim buna. Həqiqətən də, bugünkü gündə bunun dədəsini, abla, Oruc deyəsək, zəhərə qatik. Amma bu boyda münaq... Sual verim də sizə. Buyur. Olar mı? Buyur. O, deyirsiniz ki, dədəsini suya qatik. Zəhərə qatik. Zəhərə qatik, hə. Bu... Yəni, şirin. Onların evində, onların evində belə çıxır ki, dominant anadır da. Mən, inanın mənə, onların evində ana dominant olmasaydı, siz onun heç vaxt atasını zəhərə qatıb içə bilməzdiniz. Çünki evin rəhbəri kim olanda, yəni gücdə olanda, onda o qaynanı olur evdə qadın.
Yəni bildiniz də, axı evin kişisi də burada, belə deyədi, atı da oynadır, nə bilim, yumruğu da stola vurur. Elə olanda qaynana deyilər ki, yazıq bir adamdır, heç onu elə belə pismaz, mələk kimi adamdır, elə zəhərə qatilsə, elə deyilər. Bunların evində tərsini olub deyə, sizin sözüdən belə çıxıra, ki, anası olub möhkəm adam, hökmü verən, qərarı verən, əmri verən, ona görə avtomatik bütün evlərdə elədir, həmin atalar evdə. Alır, belə divanda oturur, belə boynunda pükürür, heç bir hökmü yox, heç bir sözü yox. Bənə o elə olacaq da, onu zəhərə qatıb içmək lazımdır. Baxın, mən bunu sırf boğulanın atası üçün demirəm, sırf sizin qudavuz üçün demirəm, hamıya deyirəm. Bir dəqiqə, gəlib yaxınlaşırlar mənə, deyirlər ki, mənim qaynatam qızıldır. Deyirəm, nətər qızıldır? Deyir, bütün işləri görən mənim qaynanamdır, amma qaynatam İraq yaxşılardan, deyirəm, o nətər kişidir ki o? Doğrudan kişidir, o ciddi kişidir. Deyir, bəs yaxşı filan. Deyirəm, başa düşmədim. Əgər o haqsızlığı gözünlə görürsə, öz gəlinə qarşı haqsızlıq olursa və yaxud kiməsə qarşı olursa, o dinə bilmirsə, cıqqırın çıxarda bilmirsə, evdə bir süpürgə rolunu, bir statuetka rolunu oynayırsa, o kişi necə yaxşı kişi ola bilər? Mənim aləmimdə kişi evin rəhbəri olmalıdır, kişi ədalətli olmalıdır və ədaləti də qoruya bilməlidir. Mənə görə budur kişi. Amma ki, sadəcə yaxşı adamdır, dili ağzında yoxdur, mağım. Ay, qardaş, elə deyir, işi həll eləmək lazımdır. İndi sizin evdə bilmirəm kimdir dominant. Bax, bu oğlan indi burada danışacaq. Bəlkə də dediklərimizin hansısa həqiqət, hansısa yox, onu bilmirəm. Yaxşı. Mən ümumi danışıram. Ağa məlim, demək bu bizim münaqişədir. Bunun uşaqları deməkdir. Əgər sizdə belə bir problemlər olanda, bax tutaq ki, oğlandan narazılığınız olanda, onun anasından narazılığı olanda, o kişiyə söz deyə bilirdinizmi ki, axsaq qal, evin sahibi? Yox, yox. Qutardı getdi də, nə edirəm mən onun zəhərə qatıb içilməyini? Kimə lazımdır o? Əgər dediyiniz kimidirsə, indi qoy oğlan deyəcək fikrini, görə elə olub yoxsa elə olmayıb? Tamam, müəllim, çox xahiş edirəm birinci növbədə ki, bu kişiyə sual verəsiz ki, bayaq qeyd elədi ki, qızıma doğmağa icazə yox idi, doğuşa icazə yox idi, nə bilim, oğuz buradan getdi. Bu, 2013-cü ilin söhbətdir. Yaxşı, ikinci səfər uşaq dünyaya gələndə, qızı Şəkir rayon mərkəzi xəstəxanasında rəhmətə gedində şikayət edib, şikayət ərizəsini niyə dala götürdü? Bu şeylərin başında dünənki xanım yazar, burada xanım qeyd elədi ki, bu şeydə nəsə bir maliyyə şey var. Bu, bir də sualınız... Necə bir şey var? Baxın, mən bunu deyim, qoy turalın yerinə. Sənətlərlə tanış oluruq. Sənətlər ikili gedir. Həm bunların xeyrinə, həm bunların. Bir dəfə deyir ki, tutaq ki, Oruc Bəygil haqlıdır, məsələn. Eyni xanım durur, deyir, Tural haqlıdır. Bir dəfə məhkəmədə deyilir ki, Oruc Bəy haqlıdır. Eyni qərar çıxır müstəntiq tərəfindən. Yəni, doğrudan da yecanə işlərdən biridir ki, ikili oyun gedir. Baxın, Tural, gəlin birbaşa söhbətə keçək. Oruc Bəy, yox, bir dəqiqə. Mən sözlərim var. Niyə 2 il ərzində, bax, o uşağı məhkəmələrdə aparıb gətirizdirdiniz, atasına vermədiniz? Bəli, bir dəqiqə. Bir dəqiqə, mən indi cavab verim. Yox, mən danışım, mən sözlərim. Məhkəmələrdə bu verdi görüşə. Görüşə verəndə icra və propasiya şöbəsi. Var, burada açma onu. Oruc, uşağı filan yerə gətirib baş üstə. Oruc, uşağı görməyə sizə gəlux baş üstə. Bu sadəcə, uşaq buna yaxın durmur. Uşaq niyə durmur? Mənə didiyi yerlərə mən uşağı aparmışam. Bir dəqiqə çox gözlə müdaxilə etmək məcburiyyətindəyəm. Demək, yəqin ki, tağım mənim də buradadır, mənim dediyimi təsdiqləyər. Uşağın sizdə qalmağı, deməli, adı nə idi? Turalın humanistliyi ilə gəlib. Çünki qanun var, qayda var. Mən zəhvət deyərəm də. Hə, qanun və qayda var. Qanun qaydada nə olur olsun, övlad atıya verilməlidir. Çünki birinci dərəcəli qohum odur. Hətta mən bəyək burada İtibar Məhmədin misal çəkdim ki, ata ananı öldürmüşdü qobuda. Ata türmədə idi, qazamatdaydı. Deməli, oğlanın atası, anası yaşlı olduğu üçün özləri imtina eləməmiş. O uşağı alıb ana tərəfə vermədilər. Hansı ki, ana ölmüşdü, zərər çəkən bunlar idi. Yəni, qanuna qaydaya qalmış olsa, övlad onundur. Neynəsəz də, onun sizə göstərməmək ixtiyarı da var. Hər şeydə, qanun onun tərəfindədir. Sadəcə, mən sizi də başa düşürəm. Siz balavızın iyisini ondan alırsınız. Mən sizə reklam arasında dedim, bir də indi deyirəm. O oğlanın qanında, bax, onun qanı axır. Siz istəyirsiniz, 5 barmağınızın 5-ində bal eləyin. O biraz böyüyəndən sonra gedib atasını tapacaq. Siz bugün aldığınız udarın 5 qat artığını alacaqsınız. Bəli. Mən buna ehtiraz eləmirəm, xanım. Qardaşlar, bir dəqiqə, səbəb göstərin. Səbəb göstərməməkdə o qanunsuzluq eləyib.
O qarşı Oruç bəy, mən bir şey deyim sizə. Yox, yox, siz ixtiyarımız yoxdur. Oruç bəy, bir dəqiqə üzrəm, Allah qızınıza rəhmət eləsin. İmkan verin o torpağın altında rahat yatsın. Sizin ona o sözü deməyə ixtiyarımız yoxdur. Sizin o icazəviz yoxdur. Siz deyəsiniz ki, mən uşağı göstərirəm və ya göstərmirəm. O sizə o sözü deyə bilər. Nə icazəsi? Bu uşaq, bu uşağı qətnamə. Birinci dəfə. 10 gün qulaq asın, xahiş edirəm. Söz verirsin, mən xahiş edirəm. Açıqlayaq, ey bu millət, xalq bunu başa düşdü. Açıqlayın. Bu uşaq iddiası döyülür. Uşağı çağırdılar, 10 gün bizə gəldi. Uşaq yenə münasibətdə getmədi, çəkilişlər var. Axırda icra və propasiya şöbəsinin rəisi Məzahir müəllim ki, Oruç kişi, olarmı bir dəfə də mülkü cimdə mənim işçilərim gəlsin, baxçıya dəvət edək, dedim, ona da ehtiraz yox. Doğa təməlindən axı öyrətmə olub, Oruc bəy. Mənə də öyrə, bax, mən dünən bir söz dedim. Bir dəqiqə, dünən burada bir söz dedi ki, uşaq hətta ağ maşın görəndə qorxur. Bəli. Buralı qınadım, bir dəqiqə. Ay, Amir mənim, yalandan deyil axı. Amma kətdən dedilər ki, həqiqətən uşaq atasından qorxurdu. Amir, bunu sizin kəhtdən mən ad çəkmirəm. Amma mesajları... Amir bəy, uşaq bu yalandır, tam yalandır. Onu deyirik də, onu deyirik ki, o səbəbi göstərin. Bu ata yetdiyin sizdə qalanda uşaq. Bəyim qapınızı döyüməyib. Döyüşdür. Döyüşdür, uşağı da aparıbdır. Öylərində də saxlayıb. Uşağa zülüm edirdi, demə. Kişi kimi, yox, bir dəqiqə, bax, burada artıq. Bir dəqiqə. Nə danışdın, amma? Zülüm eləməyib. Bəs niyə uşaq atadan qorxsun? Uşaq atadan niyə qorxsun? Ay, Amil müəllim, gəlməyib, görməyib. Çox xahiş edirəm, bu səsi, çox xahiş edirəm. Yadındadır burada. Sual verək də, Tural, Tural, niyə getmirdin? Bəli. Niyə getmirdin uşaq? Çox xahiş edirəm, çox xahiş edirəm. Yadınızdadır, Səliyyə Nazım. Çox xahiş edirəm, Amil müəllim. Hətta götürüb aparmışdı uşağı. Heç kəs ona heç deyə bilmirdi. Bizi bircə dəfə uşağa göstərir. Bu insanlar cavab versin. Bir dənə çox xahiş edirəm. Bir dənə xahişim var. Tağım əlim, çox xahiş edirəm. 2 il müddətində. 7 ildə neçə dəfə getdi? 7 ildə pastayanı, 7 il yox. Bu 2019-un məsələsidir. 2 il göstərməyiblər. 2021-ci ildə Ali Məhkəmə. Ondan qabaq görmüşsən uşağı. Ondan qabaq aparmaq gətirmək. Qızı da aparmışam. O xəstə qızı görməyə bir dəfə gəlməyib. Yaxşı, deməli görmüşsən. Bəs uşaqlar birdən-birə niyə çöndü qopdu? 2019-cu ildə gəlib avqust ayında bizim kənd marşrutu ilə həmən dediyi kişi ilə gəlib bizim evdə oturub. Allah yaradan Quran haqqı. Bunun oyunu dünənçi xanım deyildi, maliyyə söhbəti. Səsə qulaq asarsın. Yox, yox, bax, suallara cavab verir. Niyə uşaq səndən birdən-birə çöndü qorxu? Yox, dedi ki, gəlmişəm uşağı aparma, dayısı Türkiyəyə geyir. Dayısı görsün uşağı. Yox, tutub durur, yox, səs yazısı var orada. Qardaş, sual verdim. Niyə uşaq səndən qorxur? Əvvəllər sənin yanında olur. Qorxmuyuz uşaq məndən. Ay, bugün qorxur da, bu kişi deyir ki, qorxur. Mən deyim, mən açıqlayım. Kişi deyir qorxurdu. Uşaq, ay, indi kişi dedi. Amir mənim. Oruz bəy dedi ki, uşaq qorxur. Getmir dəfəsina. Amir, mən böyük adamam, bir də üzr istəyirəm. Mən böyük adamam, uşaq da deyiləm. Mənə Tağım müəllim yaxındır da, yəni daha tez, çoxdan tanıdığım insan. Mənə desin ki, etibar mənim çox apaslı adamdır. Onunla birdən danışıb eləyərsən, sənə reski belə eləyər, elə eləyər. Mən artıq etibar müəllimlə burada oturmuşamsa, bir 5 dəqiqədə bu tərəfə keçəcəm. Bəlkə yalan deyirəm. Başa düşürsünüz, ona görə də uşağı örgədiblər ona qarşı və ondan qorxu. Yox, 7 ildə örgətməyiblərsə, 7 ildə uşaq bununla mehriban görüşübsə, niyə 8-ci ildə bunu elədilər? 5 yaşında uşaq qalıb, qarış, bir dəqiqə nə olar, xahiş edirəm. Bir dəqiqə, bir, qoyun mən açıqlamanı verin. Yeni qoşulanlar da var, 5 yaşından uşaq gedib bu kişinin evinə, Orucun. Niyə? Niyə? Uşağı daha... Ay, qardaş, bir dəqiqə görürüz. Atanın yanından niyə gedir babanın yanına? Yox, gedib gəlmək yox. 5 ilə heç bir problem olmur. Getmək... Bir dəqiqə, ay, bir dəqiqə... Yaş 5 ildən sonra niyə qoydun oraya? Ay, qardaş, 5 il... Uşaq anası dünyasını dəyişdiyindən sonra, ümumiyyət, uşaq harada qalıb? Niyə? Yox, yox, uşaq orada doğru aparmışam, gətirmişəm. Tam ya, məhkəmə... Aparmışam, gətirmişəm nədir? O harada qalıb? Qundaq məsələsi var, Tural, uşağı göndərmək. Yəni, şey ədalətlə danışaq. Bax, uşaq onlarda niyə böyüyüb ki? Uşaq onlarda duramayıb, yalandı bu məhkəmədə, mən rayon məhkəmədə. Kətdən. Uşaq sizdə böyüyüb. Neçə yaşına kimi? Uşaq aparmış, istəyəndə görməyə aparmış, 3 gün, 2 gün deyirdi balamızın. Balamızın iğni alıram. Sizdə böyüyüb də uşaq. Neçə yaşına kimi? Bir saatini çəkə bilərsən. Yox, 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 ayrı şeydir. Nə onu dəqiqləşdirin? Yaxşı, tutaq ki, mikrofonu ortaya qoyuram. Tutaq ki, Tural gülüb. Tural, sizin yanınızda olan səndən niyə qorxsun ki, onu? Uşaq məndən qorxmur. Uşağı aparıb, gəlib. Xahiş ilə məni bir düzgün dinləyin. Məni 2019-cu ildə gəlib uşağı apardı.
Xahiş edirəm telefonla. Ha, 2019-da sizin yanınızda olur. Bəli, gəlib apardı. Dedi ki, dayısı Türkiyəyə gedir. Məhkəmədə bunlar da. Dedi, dayısı Türkiyəyə gedir. Mən uşağı aparım, görsün, qaytar. Hələ mən də dedim ki, dayısı niyə qızı görmək istəmir? Atam da dedi ki, qoy apar saldır. Özüm öz maşınla aparıb saldırmışam. Demişəm ki, 2 gündən məktəb paltarı, uşaq hazırlığa düşür. Sonra. Deyəndə dedi ki, uşağı vermirəm. Dedim, niyə? Deyəndə dedi ki, uşağı saxlayıram bizdə. Dedim, niyə dedi məktəbə burada gel. Uşaq bizimdir. Deyəndə dedi, uşaq sənin ardan oldu. Bax, belə olası olsa məhkəməyə verəcəm. Atam gel, atam gel. Getdilər qapısına. Dedi ki, Oruz, bacını qardaşından ayırmaq olmaz. Özü də bu uşağı sağ verən olmayıbdır. Uşaq bizimdir. Dedi, verəsi dönüm. Uşağı göstərmədilər. Gəldim rayon məhkəməsinə. Zəng elədim, bir də götürüm. Ay dayı, mən məhkəməyə verəcəm hansı. Dedi ki, məhkəməyə verən ayaqda. Səsi durur orada. Xahiş edirəm səsə. Bəli. Məhkəməyə verən ayaqda çox xahiş edirəm səsə qoy. Siz də əgər məhkəməyə ver uşağı məndən tələb edəsən, sənin atalıq hüququ əlindən alınır. Necə alacaq ki? Nə ilə? İki uşaqdan. Xəstə uşaq məndə sağ uşağa, sağ uşağa marağı var. Bir uşağa atalıq hüququndan məhrum etmə qoyub. Bu bugünkü gündə çıxış yolu axtar. 46 dənə məhkəməm olub. Yaxşı, indi onu deyəcəm. Mən o bəzi faktlar var. Məni tutublar üzümə dururlar. Bəzi həqiqətlər var. Yaradırıq. Sabaha da davam eləyəcək. Bir dəqiqə. Bəzi həqiqətlər, görüntülər var hər iki tərəf haqqında sabah. Bu gün təqdim olunmasın. Amma qulaq asın, Tağı müəllim, Tağı müəllim. Səsiniz açıq tamının. Ay cəma, səs açıqdır, efirdəyik biz. Çox xahiş edirəm. Amma burada əlimdə olan 49 səhifə var ha. Mən açıqlığı ilə deyirəm. Hətta dünən İkram müəllim də dedi ki, mən elə onu deyirəm. Mən gözləməzdim bu qərarlardan. Bu sənədlərlə tanış olsanız. Mənim qərarımla maraqlanır. Ay qardaş, baxacaq da buradasınız, Bakıdasınız. Mənim qərarımla sabah maraqlanacaq. Məni təhləmiyin. Amma burada nə var? Təhləmiyin. Mən həqiqəti deyirəm. Sabah davam edəcək. Mən bura inanıb gəlmişdim. Siz də axıra kimi dinləyəcəyik. Bu verilişə mən inanıb gəlmişdim. Növbə ilə daha sizə də qulaq asacaq. Bir qulaq as. Qurban olum. Xahiş edirəm sizdən. Çox xahiş edirəm. Bu kişi də, bax nə dedi, qundaq məsələsi. Onu təsdiqləyən var. Bu dəqiqə bizə yazıblar ki, uşağı atasız aparıb veriblər ona. Bax, laf belə qonaq kimi, Tural. Tural, sabah danışacaq bunu. Baxın, amma burada əsas məsələ nədir? Əsas məsələ odur ki, icra probasiya şöbəsində bu adam uşağı götürür, gedir. Burada icra probasiya şöbəsinin əməkdaşlarının şahidliyi var. Və bəzi məmurların da, kiçik məmurlar belə deyək, şahidliyi var. Amma siz yenə də məhkəməyə vermişsiniz polisə ki, orada mənim arvadımı döyüb, baharı, filan şey. Yaxşı, o vaxt hətta icra probasiya şöbəsinin rəhbərinin burada izahatı var ki, Tağı müəllim. Orada döyülmə söhbəti olmayıb, uşağı götürüb gedib. Biz, Aruz bəy, nə olar qoyun sözümü yekunlaşdırım da, nə olar Allaha ant verirəm sizə. Yəni, sözüm ondan ibarətdir ki, bu vaxtda riskə kim gedər? Bax, mənə bu dəqiqə o maraqlıdır. Qoy danışsın da onu, qoy desin onu. Buyurun, döyüb mü arvadı orada, qaynatanı, qaynananı. Səsin bax, deyib. Demək, uşağı getməyəndə Tağı müəllim. Diduq ki, qoy izahat yazıram həmişə. İzahatımızı yazaq, elə gedək. Koridorda nənəsi ilə oturmuşdu uşaq. Bəli. Mən də getdim əyaq yoluna. Əyaq yoluna gedən kimi bu uşağı sarılıbdı nənəsinin boynuna. Bu, mən içəridə olanı görüb, gəlib uşağı nənəsindən qopartmaq istəyəndə, nənəsi də buraxmaq istəməyəndə, nənəsinə vurub, nənəsini yıxır. Var orada, Tağı müəllim, çox yalan. Nənəsini yıxır. Nənəsi durub o vəziyyətdə, uşağın dalıcı qaçmaq istəyəndə, bu uşağı götürüb getdi. Dayısı ilə xalası oğlu da bütün proseslərdə orada olublar. Bəraət abi məhkəmədə yalandı, yalan. Mənlə yoldaşım olmuşum, ikinci bir şəxsi mən qoymamışam. Buraya da çəkir. Çox maraqlıdır. Deməli, həmin müddəti dediniz ki, diskdə var. Siz kamera açıq qoymuşdunuz ki, nə biliriz ki, böyüləcək? Sağ ol, Aysa, yalandı bunlar hamısı, yalan. Mikrofona. Bədənin xəsarətini mən diskə çəkmişəm. Bəs niyə Oruz bəy belə bir şahidlər çıxır ortaya? Yox, Amin bəy, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bax, tutaq ki, İraq olsun, Turanın yerini bizik. Görürük ki, bizim uşağımızı zorla kimsə alıb, düzdür. İndi hər nədə, o qadının əlindən uşağı alanda belə itəliyə edə bilərsən də, həmin anda, affekt vəziyyətində, o da yıxılıb, dəyib, uşağını götürür. Bir şey var da, bir dəqiqə, mən sizi başa düşdüm, eləyib, inandım. Amma siz də olsa zeyni şey eləyərdiniz. Bu adam uşağını götürmək istəyir. Beş ayda alim məhkəmənin qərarında uşağı vermirlər. Zülsin yoldaşı cibinə girib ağırlıq eləmək istəmir. Başqa niyyətlə vurmur. Deyir, mənim uşağımı verin də. Beş ayda alim məhkəmənin qərarı. Vurub xəsarət getirməlidir. Necə?
çiğnini kırmalıdır ki. Onu icraçı eləməlidir o çiğn kırmanı. Düz deyirsiniz. Dövlətin zor aparatıdır o. Eləməyəndə könüllü. Adamı üzüşdürən qolunu da bağlayırlar. Hələ bir təllər o tərəfə. Onda qol da deyə bilər də. Sadəcə icraçı zəif olub. O görüb ki, onlar eləməyəndə duyur. Arız bəy, mən sizə belə bir şərait yaradacağım. Sabah biz bahar... Şərait burada yaranmadı. Yox, yaranır. Qurdaq asın. Qulaq asın söz deyirəm. Çox xahiş edirəm. Vaxt baxımdan da bizdə... Oruz bəy, olub. Oruz bəy, bizdə qulaq asın. Bizim etkimdən qəsdik... Sonra da dayısı ilə xalası oğlu yoldaşımı döyün. Oruz bəy, Oruz bəy, kral, kral. Riyadı çəkirlər, məni döyürlər. Sonra icra və propaganda... Sabah bu üçün əllim, bu nədədir? Tural, Tural. Turalın şahısı niyə döyüdüb durursunuz özünüzü? Bak o Tural uşağıdır. Yalandı, yalan deyil, yalan. Oruz Bey'in haklı olduğu bir sıra məqamlar var. Şahın aparılması ilə dölmə iddiam. Mən taftanmış hüquqlarımı yoldaşımın o vəziyyətə düşülməsi. Oruz Bey, sabah xanımı ya da efrə qoşacaq, ya müsahibəsi alınsın. Çünki əsas burada... Sabah mən gəlməyəcəm daha buraya. Niyə? Elə. Sabah Turalsız siz danışacaqsınız. Haqqın tərəfində sizə sonuna can gəlməlisiniz. Yox, mən haqqın tərəfindəyəm. Mən burada hər şeyi görürəm. Hər şeyi. Ay Allah. Yox, hanım. Bax, bizi belə boşluq çıxarım. Mən də bilmələr danışmağa, mənə açıqlamağa, mən insan kimi... Ay, Oruz Məlim, bir saatdə edəmişsiniz. Siz dediniz ki, döyüb arvadım. Mən dedim ki, inanıram, döyüb. Xaric edirəm. Qutardı da, sizi yalanlamadıq ki. Sizi dedim, qardaş, kiminsə uşağın əlindən alanda, o bütün dünyanı döyə bilər. Nə danışırsınız? Bunlar kimləri isə silahı ilə mənə hədə deyə bilərlər. Deyirəm ki, Fatma xanım sual verir. Deyir ki, cəmadın uşağına görə özünüzü niyə döydürürsünüz ki? Şəki prokuraturasıyla, mən Şəki polisinə təşəkkür edirəm. Eləyərsən də polis adamlarım. Siz görüş alın, siz uşaqla görüş alın. Uşaqla iş qurmuşsun. Bir dəqiqə, uşaqla ünsiyyət görüşü hüquq alın da, görüş alın. Amma uşaq sizin yanınızda yata bilməz. Uşaq sizin yanınızda yatmalı deyil. Ay qardaş, bu nə danışıqdır? İlkin müəllim, zəhmət olmasa çox xahiş edirəm. Qulaq asın, Oruc bəy, qulaq asın. Bizdə veriliş başlayandan sizə həsr eləməm. Gördünüz də nələr baş verir. Kriminallar qulaq asın. Araşdırma davam eləməlidir. Biz çəkiliş də göndərəcəyik. Qulaq asın da nə olar, qoyun mən. O sənətləri də verəcəksiniz Tağım əlimə. Biz getmirik. Verəsiniz də biz nə deyirik? Tağım əlimə verək, görək sizi kim döyüb. Bəlkə bu adamı sabah efirdən qovacam. Aa, belə... Oğlanlarınızı evləndirmişsiniz. Övləndirinizsə, qurban öz dəvələriniz olsun. Öz nəvələrimizdən məşğul olumda. Başa kürəm nəvəsidir, amma faktik o kişinin oğulda, etibar müəllim. Bir dəqiqə, bir dəqiqə. Əla, əla, sağ olsun İlkin müəllim. Sizin qızınız nə ilə rəhmətə gedib, nə xəstəliyinə? Doğuş zamanı deyil. Bir dəqiqə, bir dəqiqə. Mikrofona, mikrofona, Oruc bəy, mikrofona. Doğuş zamanı. Ona demişdilər ki, doğmaq olmaz. Mikrofona. Niyə görə bilə-bilə uşağı həmin... Həmin qızınızı məcbur eləyirsiniz ki, doğsun. Doğrusu da bir günün söhbəti deyil, 9 aydır. Mən eləməmişim. Yox, mən başa düşürəm. Etibar bəy, mən eləməmişim. Çox gözəl Etibar müəllim sualdır. Söhbət ondan gedir ki, o deyir sizə kim birinci doğuşda, nə bilim, akuşerka gəlib, kim gəlib, həkim olmayıb. Düzdür, yoxsa yox? Düzdür. Yalan döyür ki bu? Yox, yalan döyür. Yəni, o onun günahıdır, yoldaşını. Biz bilirsiniz nə inirik, məsələm deyirəm, mənim nəvəm olanda mən çalışmışam ki, onu elə bir həkim doğuş eləsin ki, nə uşaqda, nə mənim qızımda nəsə problem olmasın. Pulumdan ki, bir dəqiqə, pulumdan keçmişəm, nə bilim, onu da özüm bilirəm də mən nə inəmişəm. İndi söhbət ondan gedir ki, sizin qızınız vermişsiniz ona, o məsuliyyət daşıyır. Sən məsuliyyət daşıyırsan ki, sənin xanımın... Nə də doğmalıdır, mənə də bağışlasınlar. Düzdür, yalan demirəm ki. İndi məsuliyyət səndədir. Niyə görə sən həmin xanımı doğuşunu ya evdə, ya akuşerkada eləmişsən? Akuşerkada olmuyor, sənət var. Oğuz rayon mərkəz xəstəxanasının sənəti var. Yalan söhbət. Mənə sənətlərinə etibar mənim. Sabah tanış olacağım, heç kim getmir. Biz efirlə sağ olacaq. Yalan söhbət bilmirik bu, nə danışırıq? Təşəkkür edirəm rejissorlarımıza. O cümlədən ki, Oruc bəy, sənətləri hazırlayın. Baxaq. Niyə xanım sabah gəlsin? Siz getməklə səhv olduğunuzu göstərəcəksiniz. Səhv olduğunuzu deyilmi, Tağım əllim? Getməklə... Deyir ki, başqa kanal... Məhkəmə qərarı Turalın xeyrinə səhsən, başqa kanal nə inəcək? Gəlin sağollaşaq, sabah 12:00-da görüşərik. O qədər inanırdı.